Seni aktarıram verilişinin xüsusi sponsoru Medera Hospital. Sponsorları: uzman urolog Bəxtiyar Hüseynov, nevropatolog Jalə Qarayeva, Slippers uşaq bezi, zob həkimi Xəqani Həsənov, Gəncə İstanbul Genetiks Klinikası, Ayten Sonsuzluq Mərkəzi, oftalmoloq cərrah Gülşən Dikmən, regenerativ tip kök hüceyrə mütəxəssisi Ayten Əliyeva, cərrah Lika Şıxıyeva və travmatoloq ortoped cərrah Mahmud Belirin sponsorluğu ilə Səni aktarıram başlayır. Şəbnəmlə bağlı İsveçdən göndərilən sənəddə nə yazılıb? Avropaya niyə qaçqın statusunda gedir? Hansı gizli məqamların üstü açılacaq? İsveçə gedirəm, artıq bütün sənədlər alınıbdır. Şok! Nə öldürən oğlan gəlsin öldürsün. Kimin yanına gedib? Nəyə gedib? Nə deyib? Birazdan səni axtarıram da. Gəlsin, salamlaşıram hər kəslə. Hoş gördük hər birinizi. Doğuş bəy gələcək. Salam, hoş gördük sizə, tamaşaçılar. Hər kəsi salamlayıram. Gözəl bir həftə diləyirəm. Sağlıqlı, huzurlu, sağlamlığınıza diqqətli olun və necəsiz Mahirə xanım? Yaxşısınız. İndi bilirəm hamının sualları hardadır Doğuş bəy. Gəlir. Gecikdi. Elə bilirsiniz ki, asandır veriliş aparma. Yo, asan deyil. Asan deyil. Geyimindən tutmuş, bütün hər şey mükəmməl olmalıdır. Doğuş bəy biraz sonra studiyaya daxil olacaq. Mən isə hər birinizdən salamlaşıram və dərhal verilişə keçmək istəyirəm. Burada bir xanım var. Tacikistandan gəlibdir. Gəlin studiyaya. Nazorat. Adı Nazorat'dı. Nazorat. Sevgi sizin için nedir? Любовь для меня означает, что когда друг друга любишь. Микрофона götür. Ne oluyor? Садись. Громче, пожалуйста. Любовь это для меня значит, что когда друг друга любишь, уважаешь и ради кого-то готов на все. Demeli. Məhəbbət mənim üçün sədaqətdir, hörmətdir. Biri üçün hər şeyə hazır olmaqdır. Amma nazarat, elələri var ki, onlar üçün heç nəyə hazır olmağa dəyməz. Onlar üçün sevgiyə də dəyməz. Onlar üçün yəni ölümə də getmək olmaz. Ölümə ümumiyyətlə heç bir şeylə ilgili getmək olmaz da. Amma sevgi üçün, elə deyil Mustafa? Mikrofonu verin Mustafa'ya. Elə deyil mi Mustafa? Sevgi üçün heç nə etməyə dəyməz. Çünki dəyənlər hamısı sənin kimi daşı, başı daşa dəyib. Üzr istəyirəm ifadəmə görə. Nədən öyle olsun yani? Yani olur da birdən. Doğuş bəy gəlin studiyaya. Buradadır, gəlsin Doğuş bəy də. Yani vallahi belə görürəm ki evet. Ne oldu? Telefonla mı geldi? Evet, evet. Bir saniye. Tamam. Tamam oldu. Söylerim birazdan. Tamam. Tamam. Haber var da. Haber. Ha, o yüzden. Deyirəm də birazdan işləri əlimdən alacaq Mahirə xanım. Bu belə olmaz. Tamaşaçılar da onu çox sevir. Belə getsə
işler elden gidecek. Konakları təqdim edeyim mən. Bizim değerlimiz Azərbaycan Milli Elmlər Akademiyasının Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunun şöbə müdürü Profesör Mahirə xanım Quliyeva studiyamızdadır. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkil Səlahəddin Cəfərov studiyamızdadır. Digər bir vəkilliyi aldın mı? Yoxsa hələ alın sana çoxdan. Nurlana Quliyeva Azərbaycan Vəkillər Kollegiyasının üzvü. Və bizim dəyərli doktorumuz, oftalmoloq cərrah Gülşən xanım Dikmən bizim studiyamızdadır. Hər biriniz xoş gəlmişsiniz. Mustafa hələ sən dayan. Diyan, deməli bugün çox maraqlı bir efir izləyəcəksiniz. Amma mən ilk öncə bir itkinimizlə başlamaq istəyirəm. Həftə sonu mənə bu məlumatı verərkən həqiqətən də mən çox üzüldüm. Atasız, anasız, həyatda heç kimi olmayan bir gənc balamızın, bir gənc oğlumuzun itkin düşməsinə çox üzüldüm. Əməkdaşlarımız dünən Sabirabadda oldular. Əhmədov Novruz Ülvioğlu. İtən budur. 24 yanvar günorta saatlarında yoxa çıxdı. Bu şəkilə diqqətlə baxaq əziz tamaşaçılar. Əhmədov Novruz Ülvioğlu. 24 yanvar günorta saatlarında yoxa çıxıbdı. Atası, anası hələ uşaqken dünyasını dəyişib. Ona bacısı baxıbdı. Bacı ailə qurandan sonra o qalır Sabirabadda, bacı isə Bakıda. Günlərin bir günündə, yəni yoxa çıxmasından 3 gün əvvəl bacısının yanına gəlir və deyir ki, mən telefonumu sənə vermək istəyirəm. Amma sanki vidalaşır kimi. Sonra evə dönür. Onun bu danışmasından, bu davranışından narahat olan bacı ona zəng eləyir. Yenə də danışıq, yenə vidalanma haqqını halal elə, daha mən yaşaya bilmirəm və s. və ilaxır. Sujetimiz hazırdır mı? Çox... Gəncəcik çocuk ya, niyə dərdi neymiş? Mən də bilmirəm, amma... Şey var. Sabirabad, deməli, Sabirabaddandır, Əhmədov Novruz Ülvioğlu. Ah, kardeşim, ah, kardeşim. Valla, yani. 24 yaşında ne olabilir ki senin problemin ya? Bu arada mən sujetimiz hazır olana qədər bir məlumatı da verim. Elşad, mikrofonu götür. Həyat yoldaşın əfsanə ilə bağlı ki, güya qaynanası, anasını o öldürübdü. Yusuf və DNK testi də bizdən tələb etmişdi. DNA-nın cavabı gəlibdir. DNA-nın cavabı gəlib, əfsanənin özü də sabah burada olmaq istəyir. Yo, əfsanə nə də anası gəlməyəcəkdir, xəbərin olsun. Bu, onu bütün efirdə də deyirəm, onu bütün dünyada bilsin, Azərbaycanda bilsin. Mən ki kimi əminəm ki, mənim anamı öldürən o şəxslər oldu. Əfsanə və Seymur. Çox ciddi tam da. Bəli, bəli. Peki, bu çocukların senin olduğunu düşünmüyor musun? Çünkü DNA analiz, mən özüm istedim ki... Yok, çocukların senin olduğunu düşünmüyor musun? Yok, düşünmək deyəndə ki, düşünürəm ki, mənim ki. Amma rayonumuzda... O zaman niyə DNA testinə getirdik? Rayonumuzda o dedi 2015'dən, mən bu insandan yani belə olmuşam. Hoş geldin hanım, burada... Tamam, anladık, biz sen. Mən də DNA analizi verdim ki, mən rahat əminliklə olum. Uşaq mənimdir, yoxsa mənimdir. İndi DNA testinin cavabı gəlibdi və amma əfsanə və anasını gözləyirik. Əminsənmi ki, onlar bu studiyaya gələcək? Mikrofon götürsün xalası. Gələcək, gəlməyəcək. Yox idi ki, burada. Qaçdılar. Eyni mübarizlə müəllif kimi. Hə, tayində orasını bilmirəm. Günahları var ki, yaqın qaçıblar. Qaçmasınlar, niyə qaçırlar? Günahsız adam heç vaxt qaçmasın. Xoşqədəm xanım, mənim bacım ölürdüsə elə, bu düşmən o qapıya gəlməmişsək, bir gündən qabaq öyledi, ya bir gündən sonra öyledi, biz de buna şübhələnməyədik. Əgər Seymur mənim yanıma gəlibsə, mənə sor. Bir dəkin, qoy yaşad. O adam o qapıya gəlibdi. Yoldaşına deyib, Seymur bu qapıya gəlmişdi axşam. Xeyr, deyənə kimi deməyib. Seymur səni axtarır və Seymur sənin dalınca gəlmişdi. Xeyr, o sözü hələ indiyənə kimi deməyəmişdim. Deməli, burada çox ciddi tamdı və üzr istəyirəm, gəlin xatırlatmanı izləyin ki, siz də biləsiniz ki, söhbət nədən gedir. Bir il, 8 ay öncə
Erşad'ın anası müəmmalı şəkildə ölübdür. Erşad həmən ərəfədə Bakıda olubdur. Onu da Bakıya göndərən qaynana və həyat yoldaşı. O da planla yolladılar mən. Ya tamam, her şey tamam da benim aklıma almadığı bir şey var. Yani bir sene 16 ay, bir sene 6 aydır birlikte olmuşsunuz bu olaydan sonra. Hani her şey madem böyle bir şey olduğunu düşünüyordun. Bir sene 6 ay daha niçin karınla beraber oldun? Yok, Doğuş Bey, ben bilmirdim. Ben burada, nasıl bildin şu an? Burada ayrılınca mı bildin? Hospitaldaydım, hospitalda. Ben onu yukuda görenden sonra, ben uykuna mı geldi? Bəli, bəli, yukuma gelenden sonra, ben zeng eledim bizim komşu Məşəd Nazım'a. Dedim Məşəd, sana at veririm Allah'a. Ben Bakıda olmuşam anamın ölümüyle bahim. En birinci sen bizim kapıya dahil olmuşsun. Ben sana sizi çağırım. Erşad, bak, yenisi hatırlatmanı izleye. Ama sen Allah, yani benim sesim yeni açılır. Beni əsəbləşdirmə. Yani əzizim, sen 1 il 8 aydan önce hayat yoldaşının başka bir insanla münasibetini bilirdin. Xeyr. Niye beraberdin o zaman? Xeyr, xeyr. Atmalıydı. Niye beraberdin? Xeyr, xeyr. Onu ben bilmemişim. Onun atası bizde olur. Biz zaman kızı Rehmet'e gidip Günay. Şekili de var. Bizde o şey. 19 yaşında kızı Rehmet'e gitti. Emmin. Dedi Günay'ın göre hakkı dedi. Emmin oldu. Hemen akşam bizde kaldı. Hamısı aleyhisselam. Dedi Günay'ın göre hakkı. Erşad. Telefon ama oğlu yok, biz Qıraq öyle ona bacı değil. O telefon orada. Bravo, Erşad. O telefon orada yerden çıkıp kalıp. Erşad. Ben bu şerefsiz ben. Erşad. Erşad, birinci fikirlerini tabii, çok o etik çerçeveni çıkmamak. Takip eden, niye? İzleyen çok kişi milyonlar var. Milyonlar var, tamaşaçı bakır. Onlar bizim anamız, bacımız, kızımızdır. Etik kaydalar əməl edəcəksin. Daha, bir bu. Sakin. Bir bu. Sen evinde onlarla istediğin şekilde danışabilirsen. Burada danışmayacaksın. İkinci, mən sənə deyəndə dayan. Çünkü benim o əvvəlki səsim, o da gözə gəldi. Əvvəlki səsim yoxdur ki, bağıram. O da yoxdur artıq. Səsim tutula bilər. Mən tutulsa səsim, bu boyda iş qalacaqdır. Ona göre benim səsim tutulmasın. Zahid mənim deyib ki, səsini soğurtala. Artıq mən, bəli, səsimi deyil. Sonra gəlin izləyək. Burada əfsanənin verdiyi suallara cavab var. Keçen gün benim suallarıma cevabı ve ondan sonra birbirine zid fikirler. İzleyek önce ilk hatırlat. Akşam saat neçede yatmıştınız? Efsane, mikrofon. Akşam saat 12'ye kalardı. Hele iradeler 12'ye kalardı yatmıştınız. Yani siz karşı taraftaki otakta, kaynanan yani, harda yatmıştı? Kaynanım divanda yatmıştı. Bir sual verim. Hemen yani, günü konak gelip size, yani kaynanan ol ölmeyen günü de, yani bir gün evvel geldiniz Gülare girden. Bəli, akşam mı demek istiyorsunuz? Akşam kim gelmişti? Eşad'ın emsi oğlu. Saat neçede? Saat olardı, hele o da 12 radeler olardı. 12 radeler, aydındı. Kaynanan gördü de. Bəli, bəli. Ne için gelmişti konak size? Eşad'dan dedi, söhbətim var. Erşad'ın nömrəsini bilmirdi. Erşad'a dediyinə görə dedi, zəng çatmadım. Ona görə evə gəldim ki, evdə olar. Mən dedim, Erşad bir saniye, bir sualıma cevap ver. Erşad həmən günü telefonun bağlı olub. Mən 24 saat telefonması olub. Aydın. Aydın. Neyse, nə qədər oturdu sizdə? Oturmadı bizdə. Elə qapının ağzından bunu soruşur. Qaynanın saat 12-də. Bəli, bəli, bəli. Aha. 12-də gəldi, elə oradan da həmən çıxdı, getdi. Bəli, çıxdı, getdi. Aydın. Kaynananı necə gördün? Saat 8-də durdun. Bəli, saat... Çıxdın çölə. Çıxdım çölə və pləkəndə gördüm. Həddən artıq qorxdum. Özümü belə, necə deyim? Elə bildim ki, belə deyim. Elə bildim ki, bir anlı yəqin çıxır yuxarı, baş gecələrim yenə baş ağrıyırdı. Daha öncələr də elə yıxılmışdı. Bir-iki dəfə yıxılmışdı. Erşaddan qışqırıb, Erşad çağırmışdı. Qorxdum və qonşu Nazimə getdim. Qaçdın Nazim gilə. Sizi kim qarşıladı qapıda? Nazim. Nazim qarşıladı. Ve onu götürüp geldim. Bəli, onu götürüp geldim. Yani içeri girmedi. Gələndə içeri girdi. Bak, kapıdan içeri girdi. Kapıdan içeri girdi. Başım belə təzədən o elə bir hadisəni görəndə pis oldum. Ve başım gicəlləndi. Nazım öz qışqırdı. Kapınızda. Bəli, Nazım qışqırdı. Gülbəniz, Gülbəniz qızın halı pisləşdi. Gülbəniz kimdir? Onun yoldaşı, həyat yoldaşı. Yoldaşı da sizlə gəlmişdi həyatınıza. Yox, yoldaşı ondan sonra geldi. Yox, bir dəqiqə. Siz getdiniz Nazimin qapısına. Bəli. Nazimi qapıdan götürüb gəldi. Bəli, yür, qaça-qaça gəldi. Yəni qaça-qaça gəldi. Yəni ondan sonra Gülbənizi sizin həyətə çağırdı. Bəli, bəli, bəli. Ondan sonra Gülbənizi çağırdı. Bəli, bəli. Aydındır. Onlara necə verdin xəbəri? Necə? Nazimə. Elə qaçdın dedin ki. Dedim Nazim da yür günə qaynanan pilləkəndə. Nazim qapıdan çıxır.
Bəli, bəli. Səndən üz-üzə gəldi. Yox, üz-üzə gəlmədi. O qapısının ağzında maşın qarşısı gedirdi. Minib qapının bəli. Ağzında da. Yəni bu darvazadır. Bəli. Sən də gəldin bəli. Darvazana. İçəri girmədən danışdın. Bəli, bəli. Dedin ki, bəli, kişi ilə gəldi zora. Aydındır. Aydındır. Bu belə. O kişi ilə, bax o nazim kişi ilə hər hansı bir düşmənçiliyiniz var mı? Var. Bəs niyə onun qapısına qaçırdın ay xanım? Yərin qapısı. Onda yox idi. Onda yox idi. Nə vaxt o hadisə? Mən onun qapısına gedəndə yox idi. Hə. Nazim kişi, əgər elə belə şübhə altındaydısa, şübhə altındaydısa, niyə 1 il 9 ay bundan qabaq demirdi? Həmin gün o xalça suyun içində olubdu. Nə baş verib? Nə olubdu ki, ora su tökülüb? Onu evi yığışdıranda qızlar tökübdü ya. Hansı qızlar? Deyə evi təmizləyənlər. Evi təmizləyən. Nə isə orası tökülüb. Onlar artıq ora gələndə xalça suyun içində idi. Başqadan xanım. Və onlar onu götürüblər. O suyun ora tökülməyi, deyək ki, tökülüb hələ. Diyan, dünənləri burada, efirdə, milyonların qarşısında dedin ki, uşaqlar tökmüşdü. Nə oldu? Yox. İndi evi yığışdıranlar mı? Yox, onu demirəm, xoş gedəm xanım. Efirlərin qarşısında yenə həmək söz deyim. Söhbət onda deyim. Nə, suyun ora kızım, tökülməyi. Əfsanə, bax, biz, mən getmişdim də Ağcabədiyə, bilirsən. Həmən gecə, 12-1 arasında... Orada adamlar olubdu, şahid danışacaqdı. Bilirəm. Yaxşı, o pilləkənin üstündə bir xalı var idi. Bəli. Niyə götürdün onu? Onu mən götürməmişəm. Kim götürmüş? Onu qaynənəm, heç ora... Düzgün deyirsən, bax, düzgünlükdən danışsan. Düzgünlüklə danışırsan. Xalçan götürmür. Yox, bir kəlmə düzgünlükdən danışırsan, gəl bircə kəlmə sağ düzgünlükdən deyim. Burada siz də gördünüz ki, deyir, gəldi, qapıdan qayıtdı. Bir kərə... Küsülü olduğu adamın qapısına gəlsin, ay əfsanə, saat 12-də qayıtsın. Niyə? Evdə də əgər kişi yoxdursa, bir evdə çox dəm oğlusan, day oğlusan, evdə kişi yoxdursa, qadınların yaşadığı evdə sənin nə işin var? Bu ayrı bir məsələ. Amma digər bir gün bizim sualımıza cavab verərkən nə demişdi? Kəsmişik uşaqlar onu. Əgər kəsmişiksə izləyək. İzləyək. Qadın. Bir sual verim. Həmin günü qonaq gəlib sizə, yəni qaynanan ol ölməyən günündə, yəni bir gün əvvəl bəli. Gəldiz Gülarə girdən. Bəli, axşamı demək istəyirsiniz. Axşam kim bəli. Gəlmişdi? Eşadın əmsoğlu. Saat neçədə? Saat olardı, elə o da 12 radələr olardı. 12 radələr, aydındır. Qaynanan gördü də. Bəli, bəli. Nə üçün gəlmişdi qonaq sizə? Eşaddan dedi, söhbətim var. Erşadın nömrəsini bilmirdi. Erşada dediyinə görə dedi, zəng çatmadım. Ona görə evə gəldim ki, evdə olar. Mən dedim, Erşad evdə. Bir saniyə, bir sualıma cavab ver. Erşad həmin günü telefonun bağlı olub. Mən 24 saat telefonması olub. Aydın. Aydın. Nəysə, nə qədər oturdu sizdə? Oturmadı bizdə. Elə qapının ağzından bunu soruşdu. Bəli, bəli, saat 12-də. Bəli, bəli, bəli. Nə sizdən getdi? Saat 12. Hə, neçədə? Neçədə? O gedəndə arvad yatmışdı mı? Xeyr, yatmamışdı. Qaynanamdan çay içirdi. Arvad neçə? Dərim oğlan neçə? Adın nə idi əmsi oğlum? Seymur. Seymur neçədə sizdən gedib? Seymur bizdən heç 5 dəqiqə durmadı. Arvadla söhbət elədi? Yox, görmə. Mən pəncərənin ağzından çağırğa. Bəs sizlə küslüdüsə? Bu küslüdüsə gecə 12-1 işləmiş. Cavan gəlinsən. Bilir ki, həyat yoldaşı Bakıdadır, qoca arvaddır. Gecə 12-1 işləmiş, sizin evdə nə işi var idi? Gördünüz orada Cavid müəllimin suallarına da cavabını burada. Siz vəkil kimi, Səlahəti müəllim, baxın ki, necə bir-birinə zid fikirlər. Gəh deyir gördü, gəh deyir görmədi, gəh deyir çay içdi, gəh deyir içmədi. Yəni, əfsanə, onsuz da harada geçsən də, yenə də bə... Mənə elə gəlir ki, bütün sualların cavabı həm də DNA-nın cavabında olacaqdır. Həm də DNA-nın cavabında olacaqdır. İnşallah. Və dünən Nazimə zənglər gedibdir. Kimlər zəng eləyib Nazimə? Dünən yox, ondan bir gün qabaq olub. Nazim zəng elədi, dedi ki, bəs qardaşı ilə dayısı zəng eləyib. Ma deyir ki, bəs sən nəyə görə o sözləri demisən? Kəş deməyəydin, nə bilim, səndən sonra söhbət eləyəcəyin. Nazim... Bu qardaşı kimdir? Qızın qardaşı, Bəhruz. Hədə bilirəm, sən tanıyırsan. Bəhruz. Tanıyırsan Bəhruzu. Bəli, bəli, öz, indikindən uzaq, öz qaynım da, öz qaynım. İndikindən uzaq. Öz qaynım. Qaynımla və qızın dayısı. Götürür zəng edib ki, sən o sözləri niyə deyirdin ki? Sən o sözləri deməyəydin, səndən sonra söhbət eləyəcəyin. Nazım edək ki, sən məndən nə söhbət eləyəsən ki? Mən Allah rızası üçün artıq əsiyyə mən demirəm. Mən də heç istəmərəm artıq əsiyyə. Qanunu nə tər görmüsən, necə görmüsən, hadisəni mənə danışmısan. Sən
Bir üstüne beşin koymamısan ki Allah rızası için olanlardan. Elşad, belki öz hayat yoldaşına şer atırsan sen. Xeyr. Eminsən? Eminim. Belki qisas alırsan. Xeyr. Çünkü yoldaşın da burada dedi ki 2015-ci ildən sonra seninle xeyr. Bütün... Mən o 2015'de bak burada and olsun Allah'a en birinci burada oturmuştu o gələndə. Allah şahit ki mən onu da bilmişim. Onu da bilmişim ki onu da dedi ki mən 2015'den bu insanla mən yani böyle alə kimi olmuşum. Yani mən o insanı istəməmişim. Bak and içerimde elimde Kur'an'a basarım da. Sevmeden nasıl çocuk yaptın? Öyle... Sevmeden çocuk nasıl yaptın ya? Suallar hele ona verilmeli. Reklamlara ayrılacağız. Reklamlardan sonra Selahattin'e bir sualınızı verirsin. Şəbnəmlə bağlı İsveçdən göndərilən sənəddə nə yazılıb? Avropaya niyə qaçqın statusunda gedir? Hansı gizli məqamların üstü açılacaq? İsveçə gedirəm, artıq bütün sənədlər alınıbdır. Şok. Nə öldürən olğun gəlsin öldürürsün. Kimin yanına gedib? Nəyə gedib? Nə deyib? Birazdan səni axtarıram da. Aşaçlar, Əhmədov Novruz Ülvi oğlu axtarılır. 24 yanvar gün orta saatlarında Sabirabadda yaşadığı evdən çıxıb və geri dönməyibdir. Biraz sonra sujetimizi izləyəcəyik. Amma tanıyan bilən varsa Novruzu bizimlə əlaqə saxlasınlar. 055-101-0147 əlaqə nömrələrimizi görürsünüz. Əfsanə mənə deyir ki, qardaşım, ümumiyyətlə qardaşı ilə münasibətlərin necə idi sənin? Aya deyildi bir de ben böyle görüşerdim. On kardeşi özüm ha dedi ki, dedi Elşad, anam ve bacım ne eliflerse gelsin de zazaların çeksinler. Kardeş dedi. Böyle böyle ben nüht öyle. Onda böyle çıkır ki onlar bir kardeş senin tarafında olur. Onlar hamısı şey bilir. Hı. Onlar hamısı anası güzel bilir bu işin. Yaxşı, mən əgər mən şər atmağı bağışlayın sözü, mən həyatı boyu mən şəri onu kimsə qısas almaqdan ötəri, mən əgər qısas almalı olsam, mən kişiyəm, kişidən qısas alam, mən durub qadından qısas almaram, boş yerim çıxıb gedər ayına. Amma mən bilirəm ki, Allah şahid ki, mənim anamı öldürən bunlar olub. Bəli? Bəli, bəli, bəli. Bəli, bəli. Anazın ölümündə kimlərsə günahlandırırsınız ki, ölümünə səbəbi... Milyon faiz. Necə oldu bildiniz, bax, 3 ayından öncə? Onu da görüb. Yuxun, bəyat danışdınız. Yuxu da görüb ki, anası ona, deyir ki, məni öldürübdür. Bak, anaz öləndən sonra siz ümumiyyətlə anazın, belə deyək də, cənazəsini gördünüz mü? Xeyr, xeyr, görsətmədilər mi? Necə görsətmədilər? Getdim, mən Bakıdan getdim, özün qoymadılar aşmağa. Dedilər ki, yox, özün aşmağa. Yaxşı, onu, belə deyək də, kəfənləyən yəqin ki, bu, bildiyimiz kimi, el mollalardır, dini adamlardır. Bunlar, ümumiyyətlə, dindirdiniz mi onları? Qadındır yəqin ki, onu. Vallahi orada... Dündürdüm deyəndə ki, mən bilmədim, mən unamazdım ki, mənim anamın belə, mən o getdim, o şəkillər... Bugün bax, efirə çıxmısınız, bax, kimlərsə ittiham edirsiniz. Özlə, sizin... Bəli, ağır və xüsusilə ağırlı cinayətin törətməyətlə bağlı böhtan atırsınız. Yəni, belə deyək, mən bilmirəm bunun sonucu hara satacaq. Amma bildiyim qədər bu dediyiniz yalnız yuxuda gördüyünüz və öz ehtimallarınızdır. Lakin ortada olan digər məsələlərin heç birinin suallarına cavab tapa bilmirsiniz. Ay Somiyo müəllim, sən qədər mən suallara cavab tapıram. O yuvacağa girənlər dedi ki, bəli. Dedi o insanın boynun kökündə də, boynun kökündə də, boğazının altında da və qılçalarında da bir dənə normal yeri yox idi. Anladım. Şəkildə də var. O meydə xas əlamətlər də ola bilər. Meydin sonraki dövründə müəyyən qan topan. Amma bir məsələ var. Bizə gətirib verdiyi şəkillərdə elə izlər var ki, o meydə xas olan... Boğazın altı cırmaqdır. Bildirdi ki, mən qayınla söhbət edəndə mənə bildirdi ki, geçsin anam və bacım özləri cavab versin. Bax, onun anasının həmin günü sizin evinizdə olmağına bağlı heç bir ehtimal yoxdur. Nə üçün o sizcə qayınınız o sözü işlədirdi? Çünki o qayınım o sözü belə işlətdi ki, məni birinci bunlar ana-bala planla yolladılar Bakıya. Niyə göndərdiniz? 4 gün əvvəlcə, oğlunun yanında iş olmaya. Mənə dedi ki, oğlumun yanında iş var, belə mənə işə ehtiyac görürdü. Mən özüm ustaydım. İndi usta demir amma... Niyə gəlirdin ki, özə həyat yoldaşına qarşı içində şübhələr də var idi? Yox, elə şübhələr mən də... Mən ailə qurubdum, mən oturub evdə aləmi gütmürəm, amma aləm öz adını təmizə almalıdır. Qardaşım, bir dəqiqə deyən, sən özün mənimlə danışanda demişdin ki, həyat yoldaşıma qarşı şübhələrim var idi. Həyat yoldaşına qarşı şübhələrim var idisə, sən onun telefonunda hansısa yazışmaları tutmuşdunsa,
Mənim, sən qadınam, yazışmaları mən çıxartmamışam. Niyə çıxıb gəlirsən? Yazışmaları prokuror çıxartdı, qoydu ortaya. Hə, bu hadisədən sonra ümumiyyətlə araşdırma aparıldı. Bəli, bəli, aparıldı. Harada aparıldı? Ağcabədidə. Ağcabədə prokurorunda aparıldı. Nə oldu, nəticə nə oldu? Birinci boyunlarını almadılar ki, mənim onunla heç bir əlaqəm yoxdur, mən o insanla orada olmamışam. Ölüm hadisəsi araşdırıldı, yoxsa digər məsələlər araşdırıldı? Yox, ölüm hadisəsində. Aha, ölüm hadisəsi. Gəldiyim maşını tapdım, şirkətin yerlərini tapdım. Dedi, bizim maşınızda GPS olmur. 4 il bundan qabaq işdən çıxmayıb oğlan demiş ki, 4 il bundan qabaq çıxmışam işdən izdihat verəndə. 1 il 4 ay, 1 il 5 ay bundan qabaq işdən çıxıb həmən oğlan. Səslərində var diskdə, gözümüşəm. Dedi, bizim maşında GPS olmur. Həm oğlan da demişdi ki, mən ümumiyyətcə orada olmamışam, ondan əlaqəm olmuyor. Telefonda danışıqlar ortaya çıxandan sonra oğlan boynunu aldı ki, hə, mən həmən gecə orada olmuşam. Bəli. Orada olmuşam. Orada olmuş. Ayso, mən onu. Və yəqin ki, orada yazışmalar görmüşsünüz. Nazik hansı ki? Bəli, bəli, yox, mən görməmişim. Onlar görməmişim. Belə deyək, prokurorluqdan yaxşı, belə deyək, prokurorluğa şikayət etdiniz, araşdırma apardı. Ümumiyyətlə, meydin ekskumasiyası oldu mu? Xeyr, ekspertə meyid girməyib. Getmədi? Bəli, bəli. Ondan əvvəl də olmamışdı, sonra da olmayıb. Aydındır. Deməli, burada yeganə şahid Nazim kişidir. O da bu studiyadadır. Sadəcə olaraq əfsanə və anası buradan belə də əllərini qaldırıb gəlsinlər dedilər. DNA testinə qədər getdilər. İndi əfsanə DNA testi də oldu. Dediyin Nazim kişi də buradadır və digər bir nəfər də o şəxs ki, o xanım da burada olacaqdı. Ona görə mən sizi burada gözləyirəm. Necə mübariz müəllif qaçır. Günəş və Aydanın anasının burada gəldi. Mübariz dedi ki, Aydanın anasını atası öldürüb, atası ay qaçıb hansısa ölkəyə, amma məlum oldu ki, heç də mübarizin dediyi kimi deyil. Ona görə burada nə qədər qaçsanız da, yenə də qaça bilməyəcəksiniz. Ona görə qaçmayın. Ən yaxşısı elə mübarizi müəllifi də götür oradan. Göyçaydan yol üstü mən gəl bura. Mən Axtarab Park, Xoşqadam xanım olar. Bəli. Mən həftənin 5-ci günü burada verilişdə çıxanda mənə bir zəng gəldi. Dedilər ki, müəllif səni kətdə axtarır. Aha. Bizim kəndin içində əyəqqabı tikilən yer var, Azı Cəminə. Orada gedib məni axtarır. Dedim, orada məni axtaran oğlan əyəqqabı tikilən yerin. O birisi böyründə mənim seximdir, yuxarıda da mənim telefonum nömrəm var. Gedim mənə kiməsə, ay mən belə eləyəcəm, ay elə eləyəcəm. Səni? Mən də düz buradan birbaşa getdim, o kəndə düşdüm. Promoların kəndində, 25 kilometr aramızda. Mən də elə bala deyirəm axı. Mən də buna zəng edirəm ki, bu bilmirdi ora getməyə, bunların kəndində. Getdim, düşdüm o kəndə, telefon nömrəmi də göndərdim qoşusundan ki, deyin o ləhli olan, dedi o zeyvat. Gedib ləhdə axtarmayın, o Bakıdadır. İndi gəlib sizin qapının ağzında. Aydındır. Onlar mənə çıxmadı. Amma belə də, mən yenə də buradan onlara deyirəm. Gəlsinlər. Onsuz da mən bura çıxan gündən onlara demişəm, mən bura inanıb çıxmışam. Bu şey burada açılacaq. Həqiqət burada açılacaq, buna mən inanıram. İnanaraq da bura gəlmişəm. Amma gəlsinlər, biraz yüngülə, cəmatı incitməsinlər da. İslamova Günəş Səməndər qızı düz 19 il bundan öncə məzahirə qoşulub qaçacağam deyir və toya gedir. Toydan da yoxa çıxır. Bu o günəşdir ki, onun yoxa çıxmasında məzahirin adı hallanır ki, məzahir də Aydanın 28 il əvvəl öldürülən anasının ölüm işində və atasının yoxa çıxmasında adı hallanan ailənin nümayəndəsidir. Yəni, məzahir mübarizin kürəkənidir. Mübariz də müəllifin qardaşıdır. O müəllif ki, Aydanın anasının ölümündə o cümlədən Elşadın yoxa çıxmasında birbaşa əli var. Yəni, bir ailə iki şəxsin, iki yox, neçə şəxsin yoxa çıxmasında adı hallanır. Məzahirdəki çox maraqlıdır ki, mübariz kimi bir kişi necə ola bilir ki, adı bir qızın yoxa çıxmasında hallanan şəxsə öz qızını veribdir. Çox maraqlıdır. Bir söz istəyirəm. Mən dedi ki, atam filan kəsdi, bəhmən kəsdi deyirlərdi. Yəni, sən onun qızısan. Sənin atan mənim daimi öldürüb, sonra özü qaçır. Qaçma ilə deyil. Həm də mən burada Mirvari xanım var, bacısı. Gedib xalamın seyirlə. Evrən mənə axtarır. Mən şükür Allah itməmişəm, qaçmamışam, nə də başqa ölkədə deyiləm. Mənim ünvanım da bilirsiniz. Sən hələ birinci xalalarından danışma. Sənin elə o Qazaxıstandakı xalan bütün bu işləri bilib və sakit
şekilde mən, bacısının ölümüne göz yuman bir kadındı. Bunu mən deyirəm. Mən onu düz deyirsiniz. Mən onu sizə şey demeyeceğim. Mən istəyir, məni topa da tutsalar da xalam, həmən Qazaxstanda xalam. Mən uşaq idim, bir dəfə Alıkəndə getmişdim. Bəlkə o şəxs bilmirəm sağdır, sağdır. Məni götürdü, dedi ki, o adam niyə bunun üstünə düşmədilər? Xalaların sustular, oturdular, dayıların sustular, getmədilər. Özləri də bilirlərdi kim idi. Nənəm bilirdi. Götdüm, dedim ki, bəs xalama görə sustular. Götdü, dedi ki, sənin o xalan ki, həmən o xalan, 5 uşağın yanında başın üstündə olurdu. Heç fikirləşirdi ki, mənim o 2 dənə balacımın balası xəstələndə nə anası yoxdur yanında, nə atası yoxdur yanında. Heç onu deyə fikirləşdi o xala. Mən uşaq olanda nənəm anamın qəbrinin üstündə ağlayandı. Mən 6 yaşım olardı. Nənəm orada ağladı. Mən orada torpağım belə tutdu, cırmaqladı. Mən orada söz verdim anama ki, mən böyüyəcəm, o qatilləri tapacağım. Yəni, gedəcəm arxasınca. Yəni, xəstə... O məzarlığı mən də görəndə üzülmüşdüm. Yəni. Mən o sözümü tutdum arxasında. Əgər mən sözümü tutmayacağımsa, mənim bu canımın önəmi yoxdur mənim üçün. Mən canıma aid söz tutdum. Amma aydan, gedir. Çox maraqlıdır ki, sənin nə xalaların, bax, yoxdur. Görsən, Eyvaz buraxmır, dayanıbdır, sonuna qədər gedəcəm deyə. Nə dayın, nə xalaların, heç kəs yoxdur, sən tək qalmışsan. Səni elə gəlmirmi ki, elə mübariz doğru deyil. Sizin hamınız bilirsiniz ki, nə hardadır, sadəcə olaraq səni elə atıbdılar. Mən nənəm, mən həqiqədə yadımda, nənəm deyirdi ki, bax, bunu inanın, hər nənəm anamın önündən danışanda deyirdi ki, onun 5 uşağı var, bunun 2 uşağı. Nənəm sustu, qorxdu ki, şeyə görə qorxdu, xalama görə ki, bunu uşaqlarına yeyə çıxmayacaqlar. Buna çıxdılar, yeyə çıxmayacaqlar. Amma mən susmayacağım. Deyir, haqqısının qarşında susmaq dedisi şeytana bərabərdir. Hansı sənin xalaların? Niyə o xalan gizlənir? Belə... Bu yaşında ona elçi mi gələcəklər qapıya? Onlar qorxur deyicə... ki, onun elçiləri mi geri çəkiləcəkdir? Onlar qonaqlarım deyicə... da susur, hamı susur, doğuş bəy susur, mən de... darcıram. Bu xalalarım sənin... Valla, ben şok içində dinliyorum yani. Belə bir hadisədən danışırlar ki, həqiqətən insanın qanı dolur. İnanmaq olmaz. Xalaları yoxdur burada. Siz düzgün deyirsiniz ki, xalalar bilir ki, məsələ nə yerdədir. Çünki, Mahirə xan, bilirsiniz onu niyə deyirəm? Mənə yazmışdılar. İndi mən günəşlə bağlı məlumat verəndə, orada mənə bu ailə ilə də bağlı məlumat veribdilər. Mənə yazdılar, Xoşqədəm xanım, siz dağa daşa düşməyin. Xalalar bilir ki, onların qatili kimdir. Bəli. Amma susurlar. Çünki orada bacının biri günahkardır. Açılsa söhbət, bunlara sərf eləmir. Ona görə də görürsünüz, qızı da tək buraxıblar. Ən çətin vaxtıdır bu cavan qızın. Uşaqlıqdan anasız böyümək nə deməkdir? 3 yaşından. Ürəyində bu boyda niskil yaşayıb. Balaca uşaq üçün günü bugünə qədər o niskili, ana sevgisinin gözünün qabağında onların sürünməsi. Bütün bunlar bir-bir, nə deyirəm, faciədir. Bu uşaq onu yaşayıb. Bugünkü gün onun xalaları hər anında yanında olmalıdırlar. Əgər olmursa, hətta yazanlar belə yazmasa, açıq göstərir mən, ki... Mən bilirsən o... nəyi düşünürəm, Ayda. Mənə elə gəlir ki, birinci o mülk məsələsindən başlamaq lazımdır. Çünki biz insan olaraq əlimizdə mülkümüz çıxanda narahat oluruq, manat gedəndə narahat oluruq. Bəli. O ev ki var, o evlə bağlı iddia qaldırılmalıdır. O sənin atanın və... Anana məxsus ev olduğu üçün müəllif orada yaşamamalıdır. Bunu mən deyirəm sizə və xanım, Nuridə xanımdan xahiş edəcəyəm ki, mən sizdən xahiş edirəm ki, bu xanıma kömək edeyim bu məsələdə. Bir ki, mən söz edəcəm. Nurlana xanım, mən sizdən xahiş edirəm. Aydana bu məsələdə kömək edin. Düzdür, Cavid müəllim bütün şeyləri yazıbdır onun anası ilə bağlı. Amma mülk davası ayrıca bir dava olaraq başlanmalıdır və müəllif o evdən çıxarılmalıdır. Sən, qızım bir dəqiqə, mızıldayırsan dodağının altında mən səni eşitmirəm. İcazə ver, özüm danışım. Deməli, Nurlana xanım, məsələ necədir? O ev Aydanın ata-anasına məxsusdur.
babasına məxsusdur. Ona görə müəllifin o evdə qalması, yaşaması onların ruhuna həqiqətən də... Bəncə oturduqları qədər də kira ödəsinlər. Nə qədər oturmuşlarsa, kaç yıl onun kirasını ödəsinlər. İstənilən halda, yəni mərhum şəxslərin övladları, ata və analarına məxsus əmlakların vərəsəsidir və haqq yiyəsidirlər. Buna görə də bu haqq bərqərar olmalıdır. Bir mənalı bərqərar olmalıdır. Birinci bizim növbədə... Bizim də əlimizdən nə gəlirsə, təbii ki, canla başla kömək edir. Bəli, mən sizdən xahiş edirəm. Özə geri çəkilmək olmaz. Bilirəm ki... Nə lazım olsa, biz bu xanıma kömək edərik. Çünki ortada bir haqq deyə bir məsələ var. O haqq bərqərar olmalı. Yəni, 3 yaşında anası öldürülübdür bu qızların. Birinin 2 yaşında, birinin 3 yaşında. Sən necə gəlib otursan? Gəldim burada yalanla cəmaata aldatdın ki, mən açarı verirəm, açarı gətirəcəm. Gəlsin evdən çıxıram. Niyə çıxmırsan evdən? Bəs onda nəyə oturmursan ki orada? Və ən böyük faciə oldu ki, Xoşqədəm xanım, bu məsələdə daha çox səs çıxardacaq insanlar sakit mövqeni seçmiş insanlardır. Onlar da kimdir? Onun öz qohumları. Öz doğmaları, yaxınları və xalalar. Və rəhmətə getmiş şəxsin birbaşa doğma insanlarıdır. Yəqin ki, Xoşqədəm xanım, təəssüf olsun ki, elə Aydanın da atasının, anasının, babasının, nənəsinin cinayətində öz qohum ağrəbədiyi, Məzahirlə Günəşin də cinayətinin haqqı hesabı öz qohum ağrəbədir. Çünki mən keçən dəfə də çıxışımda demişdim ki, Məzahirlə Günəş ata tərəfdən dost doğma əmoğludurlar. Bunlar əminəvəsi kimi sayılır. Biz Məzahiri ittiham edirik, amma Məzahir... Onların hamısına cavabı mübariz verir. Çox maraqlıdır ki, niyə mübariz verir? Hə, bax, biz də onu istəyirik ki, biz də onu istəyirik ki, niyə mübariz? Niyə mübariz Məzahiri müdafiə edir? Niyə mübariz müəllifi müdafiə edir? Axı, mübariz kimdir? Biz dəfələrlə burada demişik də, deyirik də, bizim mübarizlə alıb alacağımız yoxdur. Bizim işimiz Məzahirləndir. Bir var, efirdə belə izləyəsən verilişir. Bir də var ki, efir arxası televizordan baxasan. Bambaşqa, mən xəstə olduğum üçün keçən həftə verilişə gələ bilmədim, günəşlə bağlı. Məzahir orada çox böyük ittihamlar verir. İndi ona dönəcəm, ona mən dönəcəm. Bir kəlmə Xoşqədəm xanım, xahiş edirəm, sözümü kəsməyin. Orada Məzahir deyir ki, ay bu qızlar belə... Xanım, mən sizə dedim axı ki, o məsələyə dönəcəm. Təkrar, mən o məsələyə dönəcəm, biz müzakirə eləyəcəyik onu. Biz onu müzakirə eləyəcəyik. Mən bu arada qeyd edeyim ki, İslamova Günəş Səməndər qızı 19 il bundan əvvəl Məzahirə qoşulub qaçması ilə bağlı məlumat verib öz bacısına və həmən gündən yoxa çıxıb. Həmən o toy kasetini əldə etdik. Həmən gün saat 3-ə qədər Günəş həqiqətən toyda olur. Məzahir də toyda olur. Məzahir 3-ə qədər başqa xeyir. Saat 3-ə qədər Məzahir bir geyimdə olur. Üçdən sonra Məzahir geyimini dəyişir. Özdən neçə saat sonra artıq görünür. Onun görünmədiyi o neçə saat ərzində Məzahir haradaydı və geyimini biz toya gedəndə bir geyimdə gedərik. Axı Məzahir bəy deyildi, gəlin deyildi ki, bu düz indi həmən ərəfələr, 19 il ərəfələr əvvəl biz bir paltarı zorla tapıb əynimizə geyinirdik. Məzahir böyük bir iş adamı falan deyildi ki, 15 dənə paltar aparsın toy evinə, orada dəyişsin. İndi maraqlıdır ki, Məzahir saat 3-ə qədər niyə bir paltarda? 3-dən sonra günəş o görüntülərdə görünməyəndən sonra, bir neçə saat sonra başqa paltarda gəlib. Çox maraqlıdır. Hara getmişdi? Niyə paltarını, daha doğrusu saat 1-dən sonra, niyə geri qayıdıbdı? Niyə paltarını dəyişibdi? Onun paltarına nə olmuşdu ki? Və o müddət ərzində, o görüntülərdə Məzahir əlinə bir dənə də qab alıb aparıb qoymayıb, çünki bütün toy görüntüləri bizim əlimizdədir. Bir az sonra onu izləyəcəyik. Mən sponsorlarımıza təşəkkür edirəm. Xüsusi sponsorumuz Medeira Hospitaldır. Qeyd edeyim ki, deməli, Medeira Hospitalında yüksək ixtisaslı plastik cərrah doktor Günel Bayramlı tərəfindən dietasız, idmansız, ağrısız, işsiz, xəstəxanada qalmadan çən, altı, qol, qarın, bud və s. nahiyələrdən artıq piylərdən azad ola bilərsiniz. 055-225-57-77 055-225-57-77 əlaqə nömrəsidir. O cümlədən fizioterapeut Ramazan Nasirli fəaliyyət göstərir Medeira Hospitalında əziz tamaşaçılar.
Ramazan Nasirli'nin əlaqə nömrəsi 055-690-18-04 zəng edə bilərsiniz. Digər bir sponsorumuz bizim dəyərlimiz Gülşən Dikməndi, avtomologdur. Hindistanda ixtisaslaşıb, uzun müddət Türkiyədə çalışıbdır. Bütün göz əməliyyatlarınızı, ən ağır göz əməliyyatlarınızı belə etibar edə bilərsiniz. 055-352-5577 055-352-5577 əlaqə nömrəsidir. Gəncə İstanbul Genetik Klinikasına təşəkkür edirəm. Qeyd edeyim ki, dünya standartlarına cavab verən genetik və ümumi laboratoriyada irsi xəstəliklərinin təyini, ana bətrindəki dölün genetik və irsi keçişinin təyini, tomografiya, yəni kompüter tomografiyası kimi bütün xidmətlərdən istifadə edə bilərsiniz. Qərb bölgəsində yaşayanlar Bakıya gəlməyə ehtiyacı yoxdur. Gəncədə var. Bu laboratoriya 050-885-7007, 050-885-7007 əlaqə nömrəsidir. Nevroloqumuz doktor Jalə Qarayevaya təşəkkür edirəm. Ankara Qayzi xəstəxanasında uzun müddət çalışıbdır. Əsəblik, panik atak, depresiya, baş ağrıları, migren, baş gicəllənmələri, epilepsiya, qıcı olmalar. Bax, bu kimi problemləriniz varsa 050-363-10-02 təkrar edirəm. 050-363-10-02-yə zəng edə bilərsiniz. Uroloq, androloqumuz Bəxtiyar Hüseynova təşəkkür edirəm. Uroloq, androloji problemi olanlar, kişi sonsuzluğundan əziyyət çəkənlər, böyrək daşı problemi olanlar 055-694-4050-yə zəng edə bilərlər. Zob doktorumuz, cərrah endokrinoloq Xəqani Həsənova təşəkkür edirəm. Bilirsiniz ki, uzun müddət Rusiyada yaşayıb, Rusiyada təhsil alıbdır. Bütün növ zob xəstəliklərinizə etibar edə bilərsiniz. Səbəbsiz çəkinin artması, şişkinlik, düyünlü zob, zəhərli zob, hamiləlikdə zob. Yəni, bax, bu kimi problemləriniz varsa 050-603-81-82-050-603-81-82-yə zəng edin və bu arada 12 fevral Bərdədə, 13 fevral Mingəçevirdə olacaq Xəqani Həsənov. Deməli, İslamova Günəş Səməndər qızı 19 il əvvəl məzahirlə qoşulub qaçacağını öz bacısına deyir. Deyir ki, bax o şəferli, evdə toy var. O toy günü məni məzahir qaçıracaqdır. Məzahirin danışıqlarını eşitdiniz. Amma həmən nə yaxşı ki, həmən toy lentə alınıbdır. Və bugünkü günü biz o toy kasetinə inanın mənə, bəlkə bir 5 dəfə baxdıq. Başqadam xanım, burada kəndə getmişsin, nə bürdüyü sizə deyib getmişdim. Orada məzahirlə rastlaşdım. Dedim ki, bəs sən o televizorda, ekranda niyə o sözləri demsən? Qayıtdı ki, məhsibdə başqa söz dedi. Sonra dedi ki, xoşqədəmə demişdim ki, onları efirə verməsin. Dedim, belə deyib? Bəli, dedim, səbəb, deyir, demişdim ki, vermə də efirə. Mən sifarişlə hələ hansısa bir işə baxdığımı bilmirəm ki, məzahirin də sifarişi ilə. Mən də məzahirə sifariş vermişdim ki, gəl studiyaya. O mənim sifarişimə əməl eləyəndə mən də onu kamera önündə, mikrofon önündə danışır. Bu güllə qarşısında deyil. Əgər bir insan kameranı sizi zorla gətirə bilərik bura, məni zorla qoya bilərlər, mən burada danışam. Yox, deməli, məzahir də zorla danışmayıbdır. Ona görə də buyurub efirə gələ bilər. Amma indi məzahirlə bağlı başqa bir məlumat gəlib əziz tamaşaçılar bizə. Sadəcə ayrılaq reklamlara. Şəbnəmlə bağlı İsveçdən göndərilən sənəddə nə yazılıb? Avropaya niyə qaçqın statusunda gedir? Hansı gizli məqamların üstü açılacaq? İsveçə gedirəm, artıq bütün sənədlər alınıbdır. Şok. Nə öldürən olğun gəlsin öldürürsün. Kimin yanına gedib? Nəyə gedib? Nə deyib? Birazdan səni axtarıram da. Davam edirik, əziz tamaşaçılar, davam edirik. Deyirəm ki, qızın adı da yadımdan çıxır, tez-tez bizim bu təzə Tacikistandan gələn qonağımızın. Nazorat, sevgi filan hamısı boş şeydir. Görürsən, Mustafanı gəlib oturub, qızıllar, altınlar, nələr danışır. Sən sevdiyin insandan qızıllarını istəyərdin? Net. Yox, Mustafa, gördün, sən də mənə deyirsən ki, Nərminiyə verdiyin qızılı al ver mənə. O zaman nədən qaçdı gəldi? 29 günlük nikahımız var, nədən qaçdı gəldi? Necə yəni, demədi? Altay da Türkiyədə duruyor, 29 gündür nikahımın altına, onda da duruyor. Niyə qaçdı gəldi? Öncə niyə gəlmədi?
Tabii bunun bir sebebi vardı. Siz, evet. Siz 29 gün nikahta mı kaldınız? Buyur aha. Şimdi tabii herkes bir şey söyleyebilir de yani belki hani bilmiyorum aralarında ne yaşadılar, ne oldu, ne bitti. Gel buramızda. Nasıl bir durum yaşadılar. Fakat bilmiyorum benim mantığım mı böyle yoksa bir tek ben mi geri kafalıyım? Yani sonuçta 24 saatte evlilik olsa bir şey hediye edilmişse o geri alınmaz. Bu benim doğru mantığım be. Bu. Sana karınlık yapmış. Doğru kadınlık be. Yapmış. Ne kadınlık gün yapmış? 19 gün. 19 gün karılık sen yapmış. Kaçıp gelinmez evden. İzinsiz kaçar mısın? Niye kaçtı? Yok bizde olmaz. Niye kaçtı? İki kere kaçtı. Niye? Biri ben sebepsem. Öyle diyor. Kendisi sebep yok. Açıklasın. Subudunu göstersin bana. Mikrofonu. Subudunu göster. Ben ne edin için kaçtı? İftira. Sakin ol Ferit. Sıkıntı yok. Yavaş yavaş. Ya niye sakince. Sakin olsun? Adam sakin olamıyor. Olur olur. Şimdi ben yanındayım. Sakin olsun. 29 heh. Günde. Şimdi bulacağım sana hangisini gösterdiğini. Yani biz onun bakmaya mecbur muyuz Mustafa? Yok. Yani inanmıyorsa ben 29 gün. Kim inanmıyor ya? 29 gün kalmış. Sen 29 gün kalmışsın. 29 gün kalmışım nikahta. Ben şeye çok üzülüyorum. Şimdi altın meseleleri falan beni çok bağlamıyor da. Hani adam buraya kadar gelmiş. Gerçekten seviyor, aşkının peşinden koşmuş. Vallahi ben bir şey diyeyim, doğuşta yani, bir cedege özür dilerim. Hayır, dileme. Bu kadar gelmiş, otelde kalıyor. Bir soruyorlar mı, aç mısın, tok musun? Kesinlikle. Benim şeyim o tarafındayım. Yoksa altını vermiş, vermemiş, bana ne? Yani Mustafa, vermiş, indi ne, yani. Ne istiyorsan benden, bugün benim ne istiyorsan. Benim hakkımı getirsin abi. Mikrofon. Benim hakkım ne varsa getirsin. İğneme kadar almış, iğnemi bile getirsin. Sen tapuyu onun üstüne mi yaptın? Hayır. Yapmadım. Yapsaydın ama demek. Ama kanunun yarısı onun. Kanun yarısı onu güzel. Hakkını gelsin talep etsin benden. Ben kardeşim ediyorum. Mikrofonu niye oynatıyorsun ki elinde? Normal tutamaz mısın? Haklı. Ya iyi bir adamsın sen. Allah razı olsun. Vallahi, teşekkür ederim. Vallahi iyi bir adamsın. Sağ ol. Ben insandan anlarım. Fakat bir şeylerine yenik düşüyorsun böyle zaman zaman. Kabuğuna sığmıyorsun. O da herhalde İcaze karşılık verir misin göremediğinden Doğuş dolayı. Bey ben Nermine Hanım'a müracaat edeyim. Nermine Hanım verdim. Siz bana söz verdiniz. Söz verdi. Ben her şeyini vereceğim dedi. Ha neyi mi getirdi benim? Neyi mi getirdi? Benim neyi mi getirdi? Her şeyin önünde söz verdi. Pişik hariç dedi. Her şeyini vereceğim. Neyi mi getirdi benim? Pişik hariç. Pişiği de öğrendin. Pişik. Allah'a şükür öğrendik. Pişiği de öğrendik. Pişik. Biz kedi diyor. İcaze verirsiniz mi indi ben danışım? Tabii canım. İcaze veriyoruz. Nermine. Sen geldin bugünlere bura, başını örtmüşsen, güya ne bileyim dualar edirsen. Sana insan kimi bir kadın olarak vaziyeti, durumu anlattım. Ve bana hiç hoş değil ki bugün Mustafa buradaydı. İstemiyorum burada olsun. Yani benim diğer talilerim var kalıp bile. Mustafa'ya zaman geçirecek zaman yoktur. Ama sen Mustafa'nı aldattığın kimi beni de aldattın. Nece Mustafa'nı aldatmışsınız? Öyle de beni aldattın. Vallahi yazıklar olsun, ayıp olsun. Ben ama ne edeceğim indi. Bağlayın efiri onları, hayiş edirem. Ben hakikaten de bu meselede çok şeyin üstünü örttüm. Nermine ile bağlı, onun geçmiş hayatıyla bağlı, zenkler, hamısını kapattım. Ama indi kapatmak istemiyorum. Otur Mustafa burada. Sağ ol abla. Bağlayın Adnan Bey efire. Adem Bey daha doğrusu. Bilirsiniz necədir? Mən bu həyatda bir şey öyrəndim Mahirə xanım. Hər kəsə öz səviyyəsində cavab verəcəksən. Başqa cür başa düşməz. Başqa cür səni ya qorxaq sanacaqlar, ya kifayət qədər mədəni olduğun üçün yeniləcəksən. Ona görə sən qarşındakına qalib gəlmək istəyirsənsə, qarşındakının kimliyini bildirmək istəyirsənsə, onun səviyyəsində cavab verəcəksən. Mən indi Nərminənin qarşısına Nərminə kimi çıxacağım. Mustafa bəy, nələri istəyirsən? 19 gün bərabər yaşamışsınız. Onda siz burada məni də aldatdınız. Yəni 7 ay sizin karınız olmuyor. Nikahımın altında 19 gün qaldı. Yox, başqa dəm xanım. Nikahda... 6 ay geldi, benim yanımda kalmadı. Çanakkale'de kaldı, Sorgun'da kaldı. Benim yanımda nikahdan bir hafta önce kaldı. Onda da tahminim 29-30 gün tam bilemiyorum ama gününü. Məhz nikahı eləyəndən sonra ona qədər yaşayıblar. Nikahı eləyəndən sonra qız çıxıb gedib ki, mal dövlət məsələsi var. Bu varidat, bu hamısı insanın gözünün ac gözlüyüdür. Yəni buna baxın, bu qadına baxın. İnsan fikir verin. Sən buradan 20 gün tanışdığın bir adamla durub gedirsən, qız ailə qurursan, indi də durub tələb eləyirsən. Nədir?
Həqiqətən ev almaq üçün mü getmişdin ora? Bir iki sene duraydı, tek evim alaydı. Hiç sıkıntı yok Kur'an çapsın. Hiç sıkıntı, keşke mi alaydı? Adnan Bey, hoş gördük sizi. Adem Bey, hoş gördük sizi. Hoş gördük ablam. Hardan bağlanırsınız? Ben Yozgat Yerköy ilçesinde. Aynı Mustafa'yla aynı mühitte oturuyoruz ablacığım. Aha. Adnan Bey, ne için aramışsınız? Ben ne için aramıştım? Ben ablacığım, Adem bu Bey daha Mustafa'nın... Evet. Mustafa, sizin isminiz ne ablacığım? Ya ismimin sana hiçbir önemi yoktur ki nedir, ne değil. Ben soru soruyorum. Diyorum ki, evet, ne için aramışsınız ve ne demek istiyorsunuz? Bizde gelinimiz var. Geliniz var. Onu da mı, onun annesi mi getirdi? Onun annesi getirmedi. Bizim biraderimiz oradan telefonla, bu Samsun'dan bir bayan arkadaşından telefon almış. İnternetten Samsun'dan birinden telefon almış. Azerbaycan'la tanışmış bu. Aha. Bunlar geldiler bizim evimizden, bizim biraderimize, istersen annemi de vereyim, annemden, babamdan 25 milyar bizden para istediler. Aha. Kim geldi bunlar ona? Bunlar istediler, bizden para istediler. Dediler işte biz işte bunların numarasını vermiştik, size gelin getirmiştik, parasını ille. Bu arada bu Mustafa'nın hanımı da geldi. Aha. O da geldi, o gün, o gece onun hanımı da geldi. Herhalde Nermine'ydi, evet Nermine de geldi. Bizden 25 milyar para istediler. Verdiniz mi o paranı? Biz vermedik. Burada kızdılar, bağırdılar, çığırdılar, ne yaptılarsa, ne ettilerse biz vermedik. Doğuş dedik, biz sizi gidip konsolosluğa... Şimdi gelininizi boşadınız mı yoksa gelin oradadı? Gelin bizim evimizde, gelin biz dedi ben sizi tanımıyorum, ben ya şimdi ben gelinimi çağırttırıyorum, size de vereyim, gelin de konuşsun. Aha, yani bir şey diyeyim, Mustafa Bey'le hemen Arefe'de Nermine Hanım evliydi mi? Evliydi, evet. O da Mustafa da geldi onlarına. Mustafa'yı da rezil ettiler. Dediler bu parayı ya Mustafa sen vereceksin ya da bunlardan alacaksın. İkisinden biri. Yoksa biz sen vereceksin mecbur Mustafa'ya. Böyle şart koştular. Kız vermişler parasını. Ben ama biz mesela para vermedik. Başlık ama parası buradaki... Yani sizde de o var. Başlık yok, parası. Yok, başlık değil. Bu başlık değil. Başlık parası. Yok, bir dakika. Yani başlık parası belediye. Biz sizi efirde gözlüyoruz. Diğer demeli şahsler de indi bağlanacak efire. Ama Nermine Hanım'ın da hakkı var ki danışmağa, demeye sözlerini. Ancak bu altın meselesi falan var ya, evet, siz ona vermeye de bilirsiniz. Bütün bunlar, bak o dediği var ya, sübut edebilsen ki onlar bu cür işlerle meşguldular. Ve bu cür, öyle değil mi Selahattin Bey'in? Ve bu cür işlerle meşgul olduğuna göre attığın için o kadından hiçbir şey vermeyebilirsin. Altına başka ne almış? Yoksa Nermine Hanım'ın ne almışsınız? Vallahi bir hafta önce... Misafirlerimiz vardı. Bana 8-10 tane sunka dolusu benim evimi boşalttılar. Ben de götürdüm kendi ellerimle. Haradaki mi? Türkiye'deki. Türkiye'de. Kendi ellerimle misafirin bavulunu içine açıp evin olan bakayım. Götürdüm. Otogardan bindim saat gece 2'de Çanakkale'ye gittiler. Maalesef ben kendi malımı yüklemişim, salmışım. 3 gün sonra da bu kaçtı. 2 sunkayla. Ben içinde ne olduğunu ne bileyim ben. Ne vardı yakşı içinde? Yani vallahi benim sadece gözüme takılanları biliyorum. Ne? Misal söyleyeyim. Bir ya gözüme takılan iğne. Böyle iğne batırılacak bir top bir şey var böyle. En onu da aparmışlar. Ay Allah. En ufak bir şey söyleyeyim. Şey söyleyeyim. Çünkü takım olan takımın içinde o yoktu. Diyor ki belki diyor bizim de psikonu yemiştir diyor. Ya psikonu mu yiyecek pişik ya? Pişik ne yemiş? Kedi ya. Kedi. Kedi ne yiyipti? İğne ne? Böyle bir iğnelik takılan. İğnelik takı vitrindeki yemiştir. Vitrindeki bir süs eşyası. Süs eşyasını başka kedi nasıl yesin? Önemli bir şey var mı böyle gerçekten? Ya önemli olan ben fön makinesi. Onu getirmiş. Evdeki söyleme sahip kıymetsiz eşyaları getirmiş. Benim bildiğim. Ben dolabımda valizde ne olduğunu ne bileyim. Mustafa Bey, 6 ay ondan önce hangi bir yerdeydiniz? Hayır. Yok, 29 günü nikahta olduğunuz sonra boşandınız. Evet. Böyle değil. Daha doğrusu kastı. Boşanmamışlardı. Kastı. Ondan kabak ne kadar vakti bir yerdesiniz? 7 aydı da ümumilikte. Çanakkale'de kalıyordu zaten annesi. Bildim. Yani. Sizle birlikte neçə aydı bir yerdesiniz? Tahminim 3-4 ay beraber kaldı. Yaxşı, bu 3-4 ayda bu məhşə kaçtı mı bir de? Sizden mi kaçtı mı? Bizden kaçmadı. Aha. Çünkü nikahımın altına girip bir şeyler alıp kaçacak. Daha ben bir ama şey almadım. Ne alabilir orada? Bak siz Türk vatandaşısınız. Türk kanunları bizimkinden tam farklıdır. Ne alabilir sizden? Benden mi? Bəli.
Kızılarımı aldı. Onu bildim, ona hediyedir de siz verdiğiniz hediyeleri götürdü getti. Hediye olmayan şeyi de getirmiş. Onu artık orada karakola bildirebilirdiniz. Bildirdim. Yani, bildirdim. Ne bildirdim gerekene. Bildirdim tabii ki. Ben bildirmeye de gelmedim ki buraya. Benim Nermin'e bizim orada şu anda sigortalı. Annemin üstüne sigortalı. Aha. Nermin'e şimdi kayıp. Başına bir iş gelse biz suçu kim alacak? Ben alamam. Yok. Aynı gittiği gün karakola gittim Yozgat'ta. Müracaat ettim dedim böyle böyle eşim evden gitmiş. Mesulü biz değilik şu anda da Bakü'de. Mustafa Bey. Burada yani burada. Mustafa Bey siz rahat şekilde bir oğru kimi, hırsız kimi öz karınızı mehkemeye verebilirsiniz. Evet tabii ki verebilirim. Sizin eşyalarınızı oğurlayıp böyle dediğiniz gibi süs eşyasını böyle oğurlayıp getiren bir kadın kimi zaten de biraz önce de o beyefendi bağlandı. Burada diğer çok iğrenç ama ilk nöbette hemen eşyaların mevcutluğunu subut etmeli. Bəli. Subut etmez. Yani onları artık eder. O kırda detallar da onu artık ben istemiyorum müzakere edem. Siz bak şimdi birazdan videolar da gelecek. Bağlansınlar yani. Nermin'e ve Nermin'e'nin ailesiyle bağlı. Kim zeng edecek Efre'ye bağlayın onları. Bağlayın Efre'ye. Hiçbiri bağlanamaz. Çünkü suçlular bağlansınlar. Efendim, hiçbiri bağlanamaz ablam. Suçlular bağlanamazlar. Kim bağlanır? Bunların ailesinden biri. Ben ailesiyle ilgili konuşanları söylüyorum. Ha, senle konuşuyorsun. Pardon. Ben onun ailesinden anladım. Tamam, özür. Ailesini gördük. Birisi geldi bura, seni tuttu verdi kıza ki apar bunu boşanma. Buraya yani... arıyorlar, telefon açmayı istersen ben telefonunu vereyim, arayabilirsin. Canlı yayına katılabilirler. Kırıkkale'den bağlanacak kişiler var. Yozgat'tan bağlanacak kişiler var. Sorgun'dan bağlanacak kişiler var. Ama bağlamıyorlar. Beni arıyorlar, gel bizi şeye çıkart. Televizyona çıkart diyorlar. Söyle canlı yayına. Yani onlar da hepsi sizin kimi canı yanmışlardı mı? Yani yarım canlarını yandı. Arıyorlar televizyondan, beni arıyorlar. Yani ben, başlarına musibetler tabii, mi? Tabii tabii, aynen gelmiş arıyor beni. Yoksa niye arasın bu insan beni? Bu meraklıdır işte. Yani indi sen bu kızılları da özüm verdin buna. İndi değilsen o kızılları ben da ben istiyorum abla, ben de sen geri aldın. Dedin ki geri ver dedim. Ya geri aldım diyen de sen ben de vermezsin. Ben istiyorum, her şeyimi istiyorum. Aa, evimden kaçmasaydı, evimden yani. Kaçmasaydı kesinlikle istemiyordum. Valla hakikaten ben derim ki ben o kıza bugün bak saat 1'e kadar görüşene kadar zerre de olsa Mahire Hanım ona inamım var idi. Ben inandırım sizi ki ben dehşet içerisinde. Ümumiyyətle artık Nermin'e kimi öz üzerlerinde değişikliği eden bazı insanlar var ki onlar beni korkudur. Bəli. Aslında bravo. Yani korkudur. Yani deyirəm ki onlar sanki bir silah kimi. Yani bakırsan deyirsən ki aman Allah'ım bu beledir. Bu haksızlık etmez. Ve bu arada Əhmədov Novruz Ülvi oğlu aktarılır. 24 yanvar günorta saatlerinde yoxa çıkıp değerli tamaşaçılar. Sujetimiz hazırdır, tez izleyek. Dikkatle bakın, belki tanıyan bilen varsa 055-101-0147'ye zeng etsin. Gencecik teşekkür. Ad günündən 3 gün sonra itkin düşən Əhmədov Novruz Ülvi oğlunun yaşadığı evin qarşısındayıq. Qeyd edim ki, artıq bir həftədən çoxdur itkin düşən Əhmədov Novruz bu evdə 3 ildir tək tənha yaşayırmış. Mən Əhmədov Novruzun yeznəsiyəm, Ələkbərov Elnur Səlimoğlu. Ayın 24-ü, gün orta saat 1-2 radələrində bacısı ilə danışıb və ondan sonra telefonu açmayıb. Novruzun bacısıyam, yəni Novruzun məndən başqa heç bir kəsi yoxdur, ona ən yaxın insan mənəm. Bu şəraiti, bu evi də qurmağımız ikimizin sayəsindədir. Körpəliyimizdə yəni anamızı itirmişik, sonra atam ailə qurdu, bizdən də imtina elədi. Və bizi nənəmiz saxladı. O qardaş mənim üçün nə bilim başqa bir ata olub, ana olub, sirdaşım olub, hər bir dar olanda darda mənə köməyim olub. Ayın 21 ad günü idi. Mən tədbirdə idim, evdə yox idim. Gəldim, gördüm bizdədir. Keçmişdən danışdı. Bir-birimizə necə dayaq olmuşuq. Çətin günlərimizdə bir-birimizin yanında olmuşuq. Onlar hamısını mənə elə bir ki keçmişi bir anı gətirdi, qoydu gözümün qabağına. Ayın 22-si günü bacısı ilə sağollaşıb rayona gəlib. Ayın 26-sı günü gün orta saat arası 1-2 radələrində hal-hazırda qaldığı evə gəldim və bu evin qapısını açıq vəziyyətində gördüm. Axırıncı dəfə rayonda 24-cü günü
saat 1-2 radələrində Sabir Kanal deyilən yer var. Onun üstündə görüblər. Ondan sonra heç bir məlumat yoxdur. Son günlərdə nəsə hiss etmişdiniz mi onda? Tək qaldığına görə psixoloji pozuntuları olub. Ailə üzvlərinin dediyinə görə Novruz bir yerə getdiyi zaman şəxsiyyət vəsqəsi və telefonu üzərində olmadan heç bir yerə çıxmazmış. Və Novruz itkin düşəndən 2 gün sonra Novruzun mobil telefonu və şəxsiyyət vəsqəsi çarpayının alt hissəsindən tapılır. Və mobil telefon və şəxsiyyət vəsqəsinin burada tapılması ailə üzvlərində onun yaxınlarında böyük şübhələr doğurur. Əhmədov Novruz Ülvi oğlu axtarılır. 24 yanvar günorta saatlarında yoxa çıxıbdı. Valla, mən bu görüntüləri görəndən sonra özüm belə fikirləşirəm ki, belə deməyim, gəlin inşallah ümid edək ki, Novruz sağdır. İnşallah, çox da gənc ya. Hayatının ən güzel yaşları ya. Nə oldu, bunalıma mı girdi acaba çocuk, nə oldu? Yəni, tək başına bu evdə yaşaması, bacısının... Keşkə gəlsəymiş, bakıyor ama ki, bir işə girsəymiş, hayatını bir... İşləmək də istəmirmiş. Öyle mi? Bəli. Bunalımdaymış o zaman. Bunalımda, sıkıntıda. Özünü her yere vura bilər. Çok təəssüf. Çok təəssüf. Tənhalıq bir şeydir. Novruzla, Əhmədov Novruz Ülvi oğlu ilə bağlı xəbəri olanlar, şəkli görürsünüz, tanıyan bilən varsa bizimlə əlaqə saxlasınlar 050 501 01 47 və bu arada əziz tamaşaçılar biraz sonra İsveçlə bağlanacağıq. Bilirəm ki, hər kəs maraqla bu işin sonunu gözləyir. Yəni, mən də artıq bu günlərdə İsveçə yola düşürəm bu məsələ ilə bağlı. Danışacağıq, səs yazılarını izləyəcəksiniz və biraz sonra Şəfəq xanım bizə şok etiraflar edəcəkdir. Bilmirəm, yəni, intihar. Mən ümid edirəm ki, Novruz, Əhmədov Novruz, Ülvi oğlu o həddə çatdırılmayıbdı. Və ümid edirəm ki, Novruz sağ-salamat tapılacaqdır. Şəbnəm kimi, düzdür, Novruzun heç kimsəsi yoxdur. Onun nə atası var, nə anası var. Amma Şəbnəmin valideynlərinin qəlbi paramparçadır, yanır onlar. Qəlbləri yanır. Və hər kəs İsveçdən gələn bu məktubun oxunmasını günlərdir gözləyir. Mən bunu bilərəkdən neçə gündür bütün hadisələrin, çünki Şəbnəmin məzarının köçürülməsi ilə bağlı müəyyən məsələlərə görə, Şəfəq xanıma görə, Şəbnəmin anasına görə bunu saxlamışdım, amma indi onu da açıqlayacağıq. Sadəcə Şəfəq xanım bağlanacaq efiri ondan sonra. Bu arada mən sponsorlarımıza təşəkkür edirəm. Aytən Sonsuzluq Mərkəzinə təşəkkür edirəm. Qeyd edeyim ki, regionun ən böyük sonsuzluq mərkəzi də Aytən xanımın mərkəzi 10 il, 20 il, 30 il uşağınız olmursa, başqa ölkələrə və başqa yerlərə getməyə ehtiyac yoxdur. Çünki Azərbaycanda ən böyük sonsuzluq mərkəzi və peşəkar doktorların çalışdığı Aytən Sonsuzluq Mərkəzi fəaliyyət göstərir. Siz də ana olmaq istəyirsinizsə 050 455 82 82 050 455 82 82-yə zəng edə bilərsiniz. Travmatolog ortoped Mahmud Bilirə təşəkkür edirəm. Qeyd edeyim ki, bizim Mahmud hocamız Türkiyədən gəlibdir və Türkiyədə ən məşhur universitetləri bitirib. Kök hüceyrə istəyirsinizsə, mütləq Mahmud hocanın yanına gedib onun belə deyək, iznini almalısınız. Çünki o bu sahədə Azərbaycanda tək mütəxəssisdir. Diz, but, çanaq, çiyin, endoprotez əməliyyatları, alt və üst tərəf travmaların cərrahi əməliyyatları, deformasiya düzəltmə əməliyyatları, boy uzatma, oynaqlara kök hüceyrə, yəni diz xəstəliklərinin əməliyyatları, yəni bütün əməliyyatlarınızı etibar edəcəyiniz Azərbaycanda tək travmatolog ortopeddir. Türkiyənin ən məşhur hocasıdır, hal-hazırda Azərbaycandadır. 050-994-98-90, 050-994-98-90 əlaqə nömrəsidir. Mən təşəkkür edirəm Sleepers uşaq bezlərinə. Türkiyədə istehsal olunur. Dünyanın 50-dən çox ölkəsində satılır. Avropanın keyfiyyət nişanına sahibdir, əziz tamaşaçılar. Və analar, sizə tək məsləhətim, Sleepers-dən başqa bez almayın. Çünki keyfiyyətdə təkdir. Avropa keyfiyyət nişanına sahibdir və 12 saat uşağınızın dərisini quru saxlayır. Aytən Əliyeva kök hüceyrə
edirəm, mütəxəssisdir. Təşəkkür edirəm bizim doktorumuza. Qeyd edeyim ki, əgər estetik və plastik sahədə dərinin gəncləşməsini istəyirsinizsə, nə az, nə çox, 10-15 yaş gəncləşəcəksiniz, gedə bilərsiniz Aytən xanımın yanına və təbii ki, sənaxtaramın adından gedənlərə çox böyük endirimlər var. Bu arada bir diz oynağına kök hüceyrə edənə ikinci diz oynağı hədiyə olunur. 050-677-0026 050-677-0026 əlaqə nömrəsidir. Cərrah Lika Şıxıyevaya təşəkkür edirəm. Onu bütün xanımlarımız tanıyır. Hamiləlikdən sonra, doğumdan sonra çox ciddi problemlər yaranır xanımlarda. Kompleksləriniz var. Bax, bu komplekslərdən qurtulmaq istəyirsinizsə, gedə biləcəyiniz bir cərrahdır. Lika Şıxıyeva 055-780-2662 055-780-2662 əlaqə nömrəsidir. Biraz sonra... Bu məktub, İsveçdən gələn bu məktubu açacağıq, amma biz indi bağlanırıq mı İsveçə, yoxsa bir az sonra İsveçə bağlanacağıq? Bir az sonra İsveçə bağlanacağıq, amma mən istəyirəm ki, bizim bu gözəl xanımımız Tacikistandan niyə gəlibdi bizə? Yəqin ki, bilmək istəyirsiniz. Amma ondan öncə mən sizi Amerikaya aparmaq istəyirəm. Amerikadan gənc bir şəxs bizə müraciət edib. Cenk Şuşaya getmək istəyir. Öz Şuşadan olan qohumlarını axtarır. İzləyək sürət. Benim adım Cenk, 35 yaşındayım. Amerika'da doğdum, büyüdüm. New Jersey'de yaşıyorum, New York'ta çalışıyorum analist olarak. Kanalınıza başvurdum geçmişimi öğrenmek için. Benim dedem Hasan Hazar Şuşa'da doğdu. Tam tarihini bilmiyorum, 1910'larda olabilir. İşte çocukken ailesiyle İran'a göç ettiler, kaçtılar. Hani oradaki etnik sorunlardan dolayı. Sonra üniversitede bir sorun oldu, tam olarak bilmiyorum o sorunu. Yani şey, başka bir yerde okumak istemişti. Türkiye'ye göç etti dedem. İstanbul Üniversitesi'ne başvurmuştu ama giremedi oraya. Atatürk geldi limuzinle. Hasan dedem de bir mektup atayım dedi. Hani yardımcı olur mu diye bir mektup yazıyor dedem. Atıyor limuzinin içine. Atatürk de İstanbul Üniversitesi'ne sokuyor dedemi. Edebiyat okudu, şiirleri var. Annem anlattı dün. Dedemin bir resmi var atın üstünde. Orada askerliğini yapıyor dedem. Yani Atatürk'ün istediğini gerçekleştiriyor okula soktuğu için. Dedem Nigar Hanım'la evlendi, evlendiler. Ondan sonra üç çocukları oldu. Sevil, halam, Altay, amcam, Murat, o da benim babam oluyor. Babamın da üç çocuğu oluyor. Ben ve kardeşim ve ablam. Ondan sonra şey, amcamın çocukları, halamın çocukları hala şey burada yaşıyorlar. Çok görüşemiyoruz çünkü başka eyalette yaşıyorlar. O aralarda iktidar oldu. Adnan Menderes'i astılar. Dedem Adnan Menderes'i çok seviyordu. Ondan sonra şey astılar diye dedem de ben de Amerika'ya göç etmek istedim dedi. Ondan sonra işte o İtalyan aile biletlerini ayarladı, kağıtlarını, formlarını doldurdu. 1960'larda New Jersey'ye taşındı. Sevil halam bana dedemi anlattı. Şuşa'da yaşadığını, doğduğunu, yaşadığını, orada etnik sorunlarını anlattı. O yüzden oradan kaçma şey kararı verdiğini anlattı. İran'a göç etti. İran hayatı. Yani Amerika'dan sənaxtarama müraciət edən Cenk Şuşalı qohumlarını aktarır. Çok maraqlıdır. Sənaxtaram bu araştırmaya çıktı ve nelerle
qarşılaşdı. Biz izləyəcəyik. İndi mənə deyirlər ki, əslində İsveçlə də bağlantımız hazır idi. Amma bütün bunları biz məncə dayandıraq. Niyə? Çünki ölkə xəbərə dərhal ayrılmalıyıq. Ölkə xəbərdən döndükdən sonra Cenk'in bizə müraciəti araşdırmamız, eyni zamanda Şəfəq xanımdan şok açıqlamalar İsveçdən gələcək. Amma bütün bunlar ölkə xəbərdən sonra. Kanalı dəyişməyin. Şəbnəmlə bağlı İsveçdən göndərilən sənəddə nə yazılıb? Avropaya niyə qaçqın statusunda gedir? Hansı gizli məqamların üstü açılacaq? İsveçə gedirəm, artıq bütün sənədlər alınıbdır. Şok. Nə öldürən olğun gəlsin öldürsün. Kimin yanına gedib? Nəyə gedib? Nə deyib? Birazdan səni axtarıram da. Davam edirik, tamaşaçılar. Əhmədov Novruz Ülvi oğlu axtarılır. Tanıyan, bilən varsa bizə məlumat versin. Bu arada bir texniki problemlər var. Mənə yazırsınız, deyirsiniz ki, xoş gedəm xanım, baxa bilmirik. Bizim texniki heyətimiz bu problemi aradan qaldırır. Bilirəm, tamaşaçılar da deyir, çox narazıçılıqlar var bizim hal-hazırda. Ayrı bir... Çox yazan var, çox. Ha, yəni... Yəni proqrama çıxıyordun, yoxsun. Dedin ki, onların hər birinə bildirirəm ki, texniki problemlər var. Bizim texniki heyətimiz bu problemi aradan qaldırmağa çalışır. İnşallah yaxın günlərdə, yəni yaxın deyə bəlkə də elə indi düzələcəkdir və siz rahat şəkildə bizi izləyə biləcəksiniz. Bir-iki gün belə bir texniki problem ola bilər, amma düzələcəkdir. Ona görə rahat olun, bilirəm, keçən həftənin 5-ci günündən çox ciddi bütün televiziyalarda bu texniki problem var idi, amma ən çox ARB-də idi. Gəlin nəzərə alaq ki, bu bizim əməkdaşlarımız işləyir və bu texniki problemlər ən qısa zamanda aradan qalxacaqdır. Deyirəm ki, Doğuş bəy də səkindi mənə köməyə, bir-iki gün mənə, mən sabah onsuz da gedirsən, konserləri var. Onsuz da Doğuş bəy gedir, mən deyirdim mənə köməyə, amma gördüm ki, yox, əziz tamaşaçılar. Elə mən bütün yükü özüm çəkirəm, bütün həyatım boyu. Səsim batıb, danışa bilmirəm. Çox təşəkkür edirəm, əzim. Bu iki gündə mənə kömək etdin. Nə demək? Səhə-səhə. Hə, kömək etməkdə də davam et. Sabahları Doğuş bəy gedir, konserləri var. Ona uğurlar arzulayacam, arzulayıram. Və qeyd edeyim ki, məlumat gəldi mi Sabirabaddan bizim Novruzun axtarışı ilə bağlı? Sabirabaddan cavab gəldi mi? Qeyd edeyim ki, Sabirabadda ayın deməli 26-sından Əhmədov Novruz Ülvioğlu, daha doğrusu 24 yanvar günorta saatlarından yoxa çıxıb, şəkilə diqqətlə baxaq, tanıyan bilən varsa bizimlə əlaqə saxlasınlar. Ən son bacısına öz şəxsi telefonunu vermək istəyibdi. Alo, məlumat varmı? Mən bilmək istəyirəm, çünki əməkdaşlarımızı gözləyə bilmədim. Aydındır, çox sağ olun. Əhmədov Novruz Ülvioğlu, tanıyan bilən varsa bizimlə əlaqə saxlasınlar. Bilirəm, yenə deyirəm, bizim texniki problemlərimiz var, televiziyada texniki problemlər var. Bir çox yerlərdə göstərmir, bir çox tamaşaçılar baxa bilmir, amma yenə də baxanlar, bilənlər bu şəkili xahiş edirəm, çəkin öz telefonunuza və bu şəkili hər tərəfdə yaxınlarınıza, xüsusilə də Sabirabadda, şəhərdə, harada görürsünüzsə göstərin. Bəlkə tanıyan, bilən oldu, bizimlə əlaqə saxlasınlar. Bəlkə də belə deyək, bu texniki problemlər olmasaydı, elə bax bu dəqiqə Novruzun ailəsinə şad xəbər verə bilərdi, amma təəssüf ki, bir tərəfdən də texniki problemlər, kanala baxanların sayı az. Əhmədov Novruz Ülvioğlu ilə bağlı məlumatı olanlar bizimlə əlaqə saxlasınlar. Şəfəq xanım xəttədir, amma Şəfəq xanıma qədər mən istəyirəm ki, Şəfəq xanımla danışaq biz, danışaq, bağlayaq. Skype bağlantımız yoxdur mu? Şəfəq
Şəfəq xanım, xoş gördük. Xoş gördük. İsveçə bağlanırıq, əziz tamaşaçılar. Bu günlərdə bilirsiniz ki, İsveçə gedəcəyəm. Şəbnəm olayı ilə bağlı. Yəni, mən Xoşqadam xanımı eşitmirəm nədənsə. Eşitmirsiniz mi məni? Təkrar bağlantı yaradılsın. İsveçlə bağlanırıq, əziz tamaşaçılar. Şəfəq xanımın şok etirafları var. Amma ona qədər mən istəyirəm ki, Tacikistandan gələn bizim qonağımızın sujetini izləyək. O nə üçün gəlib və kim axtarır? İzləyək. Salam, mən Eqamova Hazorat Kaxor qızı. Sizə Tacikistandan müraciət edirəm. Atamın nəsiyyəti ilə əmimin həyat yoldaşını axtarıram. Əmim Malik Qafurov 1975-ci ildə əslən Azərbaycanlı olan Məlahət adlı xanımla ailə həyatı qurur və toyları da elə Azərbaycanda baş tutur. Üstündən 2 il keçdikdən sonra əmim Malik Moskvada avtoqəza nəticəsində dünyasını dəyişir. Elə bu hadisədən sonra da Məlahət Azərbaycana qayıdır. Onunla bağlı olan bütün əlaqələrimiz itib batır. Bəlkə də əmimin övladı da var, xəbərimiz yoxdur. Bugün bu axtarışa çıxarkən içimdə böyük bir istəklə yola çıxdım. Əmimin bir övladının olmasını arzu edirəm. Hazırda bilmirəm ki, Məlahət ölüb ya yaşayır, amma içimdə elə bir hiss var ki, siz onu mənə tapıb gətirəcəksiniz. Atamın vəsiyyətini tam şəkildə yerinə yetirmək istəyirəm ki, ruhu şad yatsın. Məlahət, əgər sağsansa və məni eşidirsənsə, xahiş edirəm, səsimə səs ver. Deməli, Nazoratın əsl adı, Nazorat, mən bilmək istəyirəm, hansı adı deyim, Gülçəhrə deyim, yoxsa Nazorat deyim? Dokumentalni Nazorat. Rəsmi şəkildə Nazorat, əsl adı Gülçəhrə. Deməli, Cenk Amerikadan Şuşadakı qohumlarını axtarır. Şəkilləri də, əgər o şəkili də burada verərlərsə, qohumlarının adında altından yazarlarsa, çox gözəl olar. Qohumların da altından adını Sabir. Kimləri axtarır da onun bir önündə də bir yazılır. Deməli, Cenk öz qohumlarını axtarır Amerikadan. Biz indi Türkiyəyə də bağlanacaq. Onun dədəsi bağlanacaq, bizimlə danışacaq. Gülçöhrə isə öz əmisinin həyat yoldaşını axtarır. Burada heç doğmalar öz bir-birini axtarmır. Gülçöhrə, sən gəlmisən, deməli, Tacikistandan axtarırsan öz, deməli, əminin həyat yoldaşı. Niyə? Malohat jenamayova deyə deyə. Lütfən siz də başa salın Gülçöhrəyə ki, hündür biraz yüksəkdən danışsan. Malohat jenamayova deyə deyə. Məlahət mənim, xayiş edirəm, mənə mani olmayın. Papa xatil, şəbə minəşli. Deməli, əmsinin həyat yoldaşı olub Məlahət. Məlahət o. İ vəsəqdə onu nam skazal, şəbə unas yəs rosvenisə və Baku. A on umir. Az şəs, yə xaçu şəbə minəyti Məlahət o. Deməli, o həmşə deyirdi ki, sənin Azərbaycanda qohumların, qohumun var. Qaqda diyədə umir. Nə vaxt əmim öldü? 6 ilə 7 məsəs bil, ya malinkə bil. Mən deyir, əmim öləndə mənim 6 və ya 7 yaşım var idi. Ya malinkə bil. Deyə-deyə profesorum bil. Əmim profesor olub. Və avariyo, umir. Avtomobil qəzasında dünyasını dəyişir. Ana Sabirə Rəsulda, və Baku. Məlahət isə Azərbaycana gəlibdir. Seviyaz neto. Ya xaçu şəbə nəyti, uznat pəbolşi, əvə diyədi. Mən istəyirəm ki, onu tapam və çox şeyləri öyrənmək istəyirəm. Bəlkə də... Pahdut da hocam xatın şəbə. Atam da çox istəyirdi. Nəşli bod eto malohatu, i uznal şəbə, kak ana, kak jiviyot. Amma oji deyti yez. Bəlkə də uşağı var. Bilmək istəyirəm, necə yaşayır. Necədir? Pomagiti, pəşəxəstə.
Gülçöyre, sen axtarırma. Ümumiyyətlə bilirəm, Tacikistan'da, Türkmenistan, dünyanın her yerinde sen axtarırma bakırlar. Burada imtina da olur. Yani üstündən 44-45 il keçibdi. Eğer onun məlahət sizi axtarmayıbsa, belki de istemeyibdi. Я думаю, что она хочет, потому что пап, мои родители только о нем хорошие говорили, что она хорошая. Я думаю, что она не против будет, если вы будете найти, она не против будет, чтобы с нами общаться. Мен düşünürüm ki, eğer siz onu tapsaz, o hiç vakti imtina etmeyecekti. Только о нем хорошие слышал, только хорошие, что она воспитанная, она хорошая. Тәрбиелі, çok... Очень, вот. Яхшы insan no. olubdu, ha? Elə dedi də, мен... Да, ha. Әгер имтина етсәләр Гүлчөһрә, бәлкә həyatın дәйшіпті, бәлкә істәмір. Я не верю, что она против нашей встречи. Потому что она любила моего дядю. И за вот эту чистую любовь она у нас жила там, в Таджикистане. Потому что у них чистая любовь, ни деньги, ни золото, ни ничего. Любовь и любовь победили у них вместе. Они жили у нас. Я так думаю, что она не будет против, потому что ну, любовь всегда должна победить. Onlar birbirini çok sevibdiler, temiz bir sevgi olubdu ve sevgi her zaman galip gelir. Ben senden razı değilim. Sevgi hiç de hemşe galip gelmir. Mustafa ile Nermine'nin sevgisine eğer dikkat yetirseniz görersiniz ki orada sevgi yok, maraqlar. Mustafa kızılı için, ne bileyim, iğneleri için, sapları için gelipti. Yani iğnesi ve sapı için gelip burada adam oturup pulunu parasını istiyor. Ona göre hansı sevgiden varsa, sevgi falan yoktur. Ben böyle düşünürüm. Artık net, sevgi yoktur. Net, yes. Настоящий любви, yes. Vaktında sevgi olup. Yes, по-настоящему любишь, yes. Если за деньги любовь не можем купить. Həqiqətən də sevirsənsə olacaqdır. Yox, əgər pul üçündürsə, onda heç bir sevgidən... Это не любовь. Вот ради подарок, ради что-то. А тогда это малохат. Бәлкә мөрәҗәгать эләсән, бәлкә эшидәсән. Я верю в любовь. Belki müraciət eləyəsiniz, belki... Abratitiz k ney? Bu çəs abratitiz k ney? Malohat. Если ты видишь вот эту передачу, мы все тебя любим. Всегда с нами. Eğer bakırsansa bil, biz hamı seni çok severik. Мой папа всегда тебе разговаривал нам, что у нас есть там в Баку. Родственница. Отзовись, пожалуйста. Мне ничего не надо, я только хочу знать, что... Как вы встречались с моим дядем? И у вас здесь в Баку был свадьба. Я хочу знать, вот, и где он, у меня дядя профессором, и он где работал. Я хочу знать. Больше да, нам ничего не надо. Больше нам ничего не надо, только я хочу знать hiç... побольше. Мен sadece çok şey bilmeyi, öğrenmeyi istiyorum. Dayımla bağlı, seninle, sonraki hayatınızla bağlı. Başka bir şey istemiyorum. Я уже 10 лет ищу. Мен 10 ilde aktarırım. Я в Москву передачу в Москве тоже обращалась.
Mən Rusiyaya da, deməli, Jdiminya proqramına da müraciət etdim. Təbii ki, onu nəzərdə tutur. Bizə də müraciət etmişdi. No, ya uverin, что вы будете помогать мне. Пожалуйста. Я хочу ради своей папы, потому что папа всегда хотел, чтобы нашел вот эту малую хату. И... Valla yakınlarını insanlar bak bu şekilde aktarır. Bizim 5. gün bir demeli uşağı sığınacağa koymak için gelmişler. O sujetimiz hazırdı mı? Mümkünse, eğer hazırsa. Buradadır mı hemen aile? Gel buraya. Sujetimizi izleyelim. Gel. Yani baxın xanım, bilirsiniz burada niye sizin əleyhinizə getdilər? Əyləşə bilərsiniz mi? Əyləşə bilərsiniz mi? Bilirsiniz sizin niye əleyhinizə getdilər? Bax, Tacikistandan gəlib, öz əmsinin həyat yoldaşını axtarır. Siz isə bacınızın tək övladını, tək xatirəsini daha doğrusu övladınızın tək xatirəsini sığınacağa qoymaq istəyirsiniz. Bizim əməkdaşlarımız bu xanımın müraciətinə, sən də bax, Gülçöhrə, mən istəyirəm ki, sən də baxasan, sən də görəsən ki, yəni, keçən həftə bu xanım burada qınaqlara tuş gəldi ki, niyə öz övladının uşağını, yəni nəvəsini sığınacağa qoymaq istəyir. Bizim əməkdaşlarımız da getdi, araşdırma apardı. Amma fikrini alacağım ki, o sujetdən sonra bu qadına haqq verəcəksiniz, yoxsa yox. İzləyək. Zappar ovanı var, 6 ildir bax, bu vagonda nəvəmi saxlamışam. 4 uşaq anasıyam, həyatda ən bədbaq qadınam. Mən xoşbəxt olmadım, özüm kimi balalarımın da bəxti gətirmədi. Mənim qızım Səbinə 2015-də Pərviz adlı şəxslə ailə həyatı qurdu. Qızım gedən bir gündən elə zülümlə, zidnətlə belə yaşadılar bir yerdə. Bir ana kimi qıraqdan baxdım, dedim, Allah, mənim qızımın bəxti gətirmədi. Kürəkənim iki dəfə türməyə gedib çıxmışdı. Qızımla ailə həyatı qurduğu yenə türməyə düşdü. Qızım da hamilə idi, hamilə-hamilə travma aldı. 2016-da bu uşağı dünyaya gətirəndə başında havalanma oldu, havalandı. Uşağı gətirdi, atdı mənim üstümə, mən saxladım. Ora qaçır, bura qaçır, bilmirəm, vallahi hara gedir, bilmirəm, elə başı havalı. Mən özüm baxdım, ondan ötürü həyatımı, hər şeyimi qurban verdim. Mənim balam kəş yaxşı olaydı, öz balasını saxlayaydı. Burada yatızdırıram, yedizdirirəm, uzandırıram, alnım qucama, o sığınırma. Ona Layla deyirəm, deyirəm, ana Laylası görmür, ata Laylası görmür, qoy mən Layla deyim ona. Mən bir qarnaş, bir qarnatı özümü yemirəm, qıymıram. Mən ona yedirdirəm ki, qoy aş qalmasın, onun atasanası yoxdur. Mən söyüq olanda, külək olanda balamı sıxıram sinəmə, böyürüm başım pükürə, elə bir küləyə bir içindən o uşaq o qədər sıxıram sinəmə ki, uşaq şüməsin, çox söyüq olur. Baxıram ki, mənim ömrüm də yoxdur. Mən özüm də xəstəyəm. Mən istəyirəm bunu uşağı evinə qoyum. Amma atmayacağım, harada olsa sürünəcəm. 7 ildir həyatımı bu uşağa vermişəm. Da dözə bilmirəm, ama dözə bilmirəm.
çok çaresizim, çok heddimden artık çok çaresizim. Gülçöhre, gınanıldı 5. gün o ana. Неправильно поступили. Я думаю, что она неправильно поступила. Не надо дать в приют. Не надо дать ребенку в приюте. Uşağı vermək olmaz sığınacağa. Bəs tamaşaçılar ne düşünür? Hanım, niye mikrofonsuz danışırsınız? Mikrofonsuz niye danışırsınız? Bilsem, sənə qurbanım, heç vaxtı, heç istəmərəm ki, körpəni atam. Mən öz balalarımı atmamışam ki, körpə. Amma mən özüm xəstəyəm. Sən də mən bağışla. Mən qılçamı yeriyə bilmirəm. Başqa xəstəliyim də var, saxlayamıram. Yaydan xəstələndim, dizimi yerə qoydum. Mən ona qəfədən də çay deyib vurub, çay verə bilmədim. Axşam iki gün az susuz qaldım. Heç kez girmədi. Ən azından sığınacaqda gözəl şərait var. Bu şərait dövlətimizə verirəm. Başıma bir iş gəlsə, o gedib çöldə, biz işlərlə məşğul olar. Yarın dünyamı dəyişdirirsəm, el qədər çocuk nə yapacaq? O uşaq müxtəlif xəstəliklər tutacaq. Nə yapacaq? Mikrofonu verin tamaşaçılarımız. Mən xahiş edirəm bu müzakirədə tamaşaçılar artıq danışsın. Yəni daha verin mikrofonu verin. Xoş qadın. O xanımla bağlı nəsə deyirsin? Ona deyirəm ki, heç zaman az qalsın da şuanı atma. Mənim anam, mənim uşağımı 40-ım çıxana zara yoldaşım atıb gedib. Mənim anam uşağımı saxlayıb. Sizdən xahiş edirəm. Hər bir dəqiqə o sizin bacınızdan yadigərdir. Sözüm xanımadır, Xoşərəm xanım. 93-cü ildə mənim bacım 26 yaşında dünyasını dəyişib. 6 aylıq bir qız evladı qalıb. Mən onda ailə qurmamışdım, 65 yaşım var. Ömrümün tən yarısını uşaq həsrəti ilə yaşamışam. Sonra o bacımın uşağını götürüb özümə evlad eləmişəm. Hal-hazırda da o qızla yaşayıram. Ay xanım, imkan verin danışın. Hal-hazırda da o qızla yaşayıram. Xanım, sizdən artıq dərəcədə xahiş edirəm. Atmayın. Atmayın. Ömrü boyu atmaram, xanım. Sənə o evlat atmaram. Qurban. Nə qədər şəraitim olmasa da, and olsun Allaha, xoş gedim, xanım. Cinayədə yaşayıram, and olsun Allaha. Ayrılıb, ailəsi dağılıb, iki evladı var, oğlan uşağıdır. Biri buradadır, siz görmüşsünüz, hər hala o uşağı. Mikrofonu oynatmayın. Mağazində işləyir qız özü. Özüm də mikrofonu oynatmayın. Özümdəki pensiya alıram. Heç vaxt atmaram xanım. Belə kirayələrdə də yaşayaram, sürünərəm, yenə atmaram. Mikrofon var mı yanınızda? Əminə. Əminə, uşağından niyə imtina eləmisən? Neçə gündür gəldin, oturdun burada, dedin ki, həyat yoldaşım uşağımı qaçırıb, düzdürmü? Niyə mənə yalan danışdın, qızım? Xoş qədəm xanım, mən sizə yalan danışmamışam. O sənədi mənə 2 il ki, barışdım ha. O sənədi mənə həkəmə barışıq kağız istəyir. Xanım, oxuman yazman var mı? Var, o məni qoymadı mən ona axıra qədər oxum. Ay xanım, tez qol çək. Necə yəni, axıra qədər oxumamışdın, niyə qol çəkirdin? Mənə deydi, tez qol çək, mənə qol çəkdim, verdim. Sən gəlib burada deyirdin ki, məni xəyanətə görə ayrılmışam, məni dəyişdin. Niyə yalan danışırsınız? Valla yalan deməmişəm. Mən o sənədi qoymadı, axıra qədər oxuyum. Niyə siz məni pis vəziyyətdə qoyursunuz? Niyə yalan danışırsınız? Xoş qədəm xanım, mən yalan danışsam, mən bura çıxaram. Xanım, siz rəsmi şəkildə sənədə qol çəkmişsiniz. Deyirəm də, o qoymadı mən ona axıra qədər oxuyum ki, tez şəkilini atmalıyım. Bəli. Mən də dedim, barışıqdır da.
Yox, o mənimlə bilirsiniz, hansı xanım danışır ha? O xanım ki deyir, həyat yoldaşım mənə xəyanət eləmişdi. Mən ona inanmırdım. Mən qaçdım, getdim. Mən uşaqları bax sonra əsəbləşirəm, səsim də batır. Xoşqədəm xanım, Allaha and olsun. Mən ona siz uşağınızı özünüz öz əlinizlə ərinizə verin. Onu o mənə fırıldaq gəlib də xoşqədəm. Vallahi indi fırıldaq gəlib və ya düzgün gəlib, necə gəlib? Siz mən həmişə qanuna hörmət edən insanam. Və mənim üçün qanun Allahdır, sonra qanundur. Xoşqədəm qanun, xanım. Qanun, o qanun, o qanun. Qanunla siz uşağınızdan imtina etmisiniz. O bax, onu bildiyi üçün o məni küçüyə atdı ki, get sənin başını oynatacağım. O bu artıq bilirmiş, deməli o bilirmiş. Mənim o sənəddən xəbərim yoxdur. Qol çəkdi, götürdü sənədi. Xanım, o sənətə kim qol çəkdi? Özü. Bax, incitməyin. Mənə verdi. Bax, sənəti veriblər sənə. Oxuya bilmirsənsə, yanında yox, oxuyan tap. Yox, mən var. Oxuya bilirsənsə. O sənədi gətirin mənə. Çəkməyəydin. İnandım da, mən dedim. Nəyə inanırsan? Bu boyda başıma oyun açan adama. Özdə sən burada proqramı da qoyursan axı zərbə altına. Bunlar mən dururlar, sənin mövqeyini saxlayırlar. Hansı sənədə əsasən uşağından imtina etmisən? Bilmirəm, inanırsınız Xoşqədəm xanım. Notarial qaydada, o ərzən notarialıdır, o sizə qol çəkdi. Bilmirəm, məni qoymadı o sənədə baxam. Sadəcə dedi, qol çək, tez atın, gözləyir. Uşaqlarınızın neçə yaşı var? Böyüyün 13, ortancılın 11, balacanda 9. Məhkəmə təcrübəsi onu deyir ki, nə vaxt nikahınız pozulub sizin? 5 il bundan qabaq. 5 il bundan qabaq, o vaxtı da 10 yaş nəzərə alınırdı fikirləri. Bəli. Məhkəmədə gəldi uşağınız nə dedi sizin? Məhkəməni qoydu ki, uşaq gələ. Yox, qəyyumluq uşaq rəy verdi ki, uşağı gətir, dindirilsin, danışdırılsın. Qəyyumluq nə rəy verdi? Yaxşı. Qəyyumluq, bütün aha, məhkəmələr mənim xeyrimə qətnamə çıxartdı. 3 il keçdi. Düz mən deyil. Dedim ki, gedim, heç olmasın. Uşaq kimisə məlumun qəbulunda olur, Xoşqədəm xanım, özür istəyirəm. Uşaq kimisə malı mülkü deyil. Valideynlər övlada mal, mülk kimi baxırlar, əşya kimi baxırlar. Bunun hüquqları var. Uşaq dövlətə, cəmiyyətə birinci növbədə Allaha məxsusdur. Yəni, onu heç kim özünküləşdirə bilməz ki, mənimdir bunun var. Ona görə onu gətirib sizə göstərir kürəklə, bax, qol çəkib. Mən xanım, bilsin, ürəklə göstərməməsi üçün siz də ürəklə elə eləyəydiniz ki, sizə bugün mənim uşağıma kimsə qol çəkdirə bilər. Sən qol çəkdiyin sənədə. Sən özün, mən sual verirəm sizə, yenə əsəbləşəcəm, çox üzr istəyirəm tamaşaçılardan. Ay əzizlərim, sən deyirsən ki, mənim ərim mənə xəyanət edib. Xəyanətə görə ərindən boşanırsan, təkrar 2 ildən sonra o evə qayıdırsan. Bu dəfə sənə xəyanət eləyən ərin gətirdiyi sənədə imzalayıb uşaqlarla özür. O məni nədir saxlar? Uşaqlarım da səni istəmir, ha, əminəm. Bilirəm də, bəs uşaq öyrədilir də, Xoşqədəm xanım. Xanım, mən necə gedim mənim yanımda qala-qala uşaq? O təcrübəsi də mövcuddur. Yəni, o uşaq əgər istəmirsə, heç kim ona kömək eləyə bilməz. Heç kim onu sizə kömək eləyə bilməz o məsələdə. Sizi görüşmək hüququnuz var, istəmir, siz necə məcbur eləyə bilərsiniz, görüşmək. Xanım da uşağı qoymaq istəyir, nəvəsini qoymaq istəyir sığınacağa. Əminsiniz? Nə yapsın? Xoşqədəm xanım, qoysun. Nə yapsın? Zaten Allah uzun ömür versin, 5-10 yıl sonra dünyasını değiştikten sonra o uşaq nə yapacaq? Ortalıqda qalacaq. Ben sana söyleyeyim nə yapacaq? Bəli. Atasının getdiyi yolu, atasının necə gedibsə ucudu olacaq. Söylemek istemiyorum yani, nə yapsın? Ben okuda bilmiyorum. Yani bir hüküm yaparken, bir şey yaparken düşünerek yapmak lazım. Yine gitsin görsün nevesini her hafta, uğrasın, sahipsiz olmadan anlasın. Böyle, elbette öyle de olmalı. Çünkü aynı kandan, aynı soydan ama şu yanlış, baksın. Nasıl bakacak? Şeraiti de yoktu. Şeraiti de yoktu. Bu mesele hiç de yanaşmak olmaz. Bu esas insanın içini acıtmıyorsa sıkıntı var ya. Ben... Neyse biz şimdi ben o meseleyi... Ben yurtlarda büyüyen, sokaklarda büyüyen bir adam olarak söylüyorum. Bu ablamız yardımcı olalım, yurda verelim çocuğu, her hafta da gelsin, görsün. Bəli, bəli. İnşallah, çok üzücü. Ben bilmirəm, eğer hanım istəyirsə geçsin ama Gülçöhrə, sənə də xəbərim var. Sənə xəbərim var, Gülçöhrə, sənə tərcümə etdilər mi? Duydun mu? Как-то что за новости? А малохату? Я слушаю. Говорите.
Əminsənmi ki, Məlahət də sənin kimi səni istəyir? O da sənin kimi bilmək istədikləri keçmişi ilə maraqlanmaq istəyir. Əminsənmi buna? Ya Ufer. Ya Ufer. Şəbnəmlə bağlı İsveçdən göndərilən sənəddə nə yazılıb? Avropaya niyə qaçqın statusunda gedir? Hansı gizli məqamların üstü açılacaq? İsveçə gedirəm, artıq bütün sənədlər alınıbdır. Şok. Nə öldürən olğun gəlsin öldürsün. Kimin yanına gedib? Nəyə gedib? Nə deyib? Birazdan səni axtarıram da. Əhmədov Novruz Ülvioğlu 24 yanvar günorta saatlarından Sabirabaddan yoxa çıxıb. Əziz tamaşaçılar, şəkilə diqqətlə baxaq, tanıyan, bilən varsa bizimlə əlaqə saxlasınlar. Və bu arada mən qeyd edeyim ki, bilirəm ki, texniki problemlər var, zəng eləyirsiniz. Televiziyamıza hal-hazırda Erbeni izləyə bilməyənlər də var. Bunun üçün zəng eləyirsiniz bizim texniki bölümə. Onlar izah eləyəcəklər ki, necə bərpa edə bilərsiniz kanallarınız, TV-lərinizdə və baxa izləyə bilərsiniz ARB televiziyasını. Bu texniki problemləri sosial şəbəkələrdə də ARB televiziyasının belə deyək, sosial şəbəkələrdəki hesablarında bununla bağlı sizlərə məlumat verilir. Necə bu texniki problemi aradan qaldırmaq olar. Ona görə də sosial ARB televiziyasının sosial şəbəkələrdəki hesablarını da izləyin və bərpa edə biləcəksiniz. Oradan dəqiq məlumat ala biləcəksiniz. Bu arada mən qeyd edeyim ki, sənə mənim xəbərim var. Çünki İsveçə bağlanmalıyam. İsveçə bağlanmadan öncə sənə xəbər verəcəyəm. Düz 44 ildən sonra Tacikistandan Sabir bəy, lütfən biraz daha cərt, daha sürətli və ...44 ildən sonra. Heç olmasa bir şəkli var idi bu. Son şəkil yalnız budur da. Mən belə başa düşdüm. Мне сейчас месяц был, я не помню. 6 aylık olubdu, ona görə xatırlamayıbdı. Bəlkə siz də nə üçünsə başqa bir şey üçün axtarırsınız. Çünki mən belə deyə, nəsə belə şübhələndim. Çünki Mustafa da bura gələndə diz çökmüşdü Nərminin ayağının altındakı sevirəm. Yəni, vallahi, yəni mən belə artıq mən insanlara şübhə ilə yanaşıram. Heç bir şey lazım deyil. Çünki bilirsiniz necədir? Bura gəlir bir çoxları axtarmağa, sonra başqa şeylər çıxır ortaya. Demək olar ki, böyük əksəriyyət. Məsələn, Mustafanın gəlişini yəqin xatırlayırsınız da. Necə dəstəkləmişdiniz, hər birinizə əl çalmışdınız. Sevgi deyib özünü öldürmüşdü. Nərminə deyib diz çökmüşdü Nərminənin qabağında. Amma sonra dedi ki, iynəmə sapıma qədər alacam. Bəlkə sizin də nəsə alacağınız var Məlahətdə. Nəm niçon ni nədə? Sizə heç nə var? Nəm niçon ni nədə? Yə prosta xaçu видит вот эту женщину. Потому что папа хотел. У меня все есть, нам ничего не надо. Mənim heç nəyim var, heç nə lazım deyil. Atanız həyatdadır mı? Yox. Amma onun vəsiyyətini yerinə yetirsin. Sən mənim kimi düşünmürsən, mən bilirəm. Bizim düşüncələrimiz başqa. Sən başqa, ben başqa. Mən deyirəm ki, nəsə bir şey üçün gəlib. Sən deyirsən... Hayır, ben diyorum ki, gerçekten bulmak için, ailesinden birine kavuşabilmek için aktarıyor. İşin ilginç tarafı Rusya'da başaramamışlar, sen başarırsın diye tahmin ediyorum. Nəsə demek istiyordu mu Mustafa? Nəsə demək istəyirdim, bu mikrofon əlində hazır. Gerçəkləri söylüyor. Mən gerçəkləri söyləmirəm mi?
ama sen de başarmanı istiyorum. Bəli, mən həqiqətən Mahirə xanım elədir. Siz əslində mən sizi haqq qazandırıram. Bizim yeznəmizə də haqq qazandırıram. Nədən? Çünki o xanımı gördü, gördü ki, sadə bir xanımdır. Onun heç bir başqa bir niyyəti olmaya bilər. Amma hadisələrin gedişatı isə sizi artıq güvənməməyə çağırır. Bəli, mən sizi çünki burada o qədər hadisələr görürəm ki, hadisələr məni tamamən... Belə deyək də, mən ilk dəfə idi ki, Doğuş bəy də bilir, ad günümdə həyat yoldaşım və uşaqlarımdan başqa kimsəni istəmədi. Ən yaxşı ad günüm, ən yaxşı ad günüm. Halbuki, məsələn, əvvəl tam fərqli idi, mən belə çox insan olsun, nə? İndi bütün insanların o qədər iç yüzünü gördüm ki, xüsusilə də keçən il mən, Ən yaxın hesabı insan mənlə danışır, mənlə kömək istəyir, deyir, biz nə inəyək bunu belə eləməyə. Bir də işidirəm ki, başqa yerdən də başqa bir plan cızır öz aləm üçün. Mən necə inanım bu insanlara? Bəli. Dost bildiklərimiz tost çıxdı, tost. Düz deyirsiniz. Tamamilə düz. Ay, siz çox sevdim. Ay, ilahi. Dost necə bir o var, ya iki. Dost bildiklərimiz tost çıxdı. Ay, Tost, yox, tost da çox güzəl, yəni onu giyirlər, yəni, lütfən, elə demə, tost demə. Daha ağır... Köşkədən hanım. Tamam, o zaman daha ağır... Toz ola bilər, gəl, toz. Hə, tost deməyək, toz, toz çıxdılar. İndi ona görə məni biraz üzr istəyirəm, Gülçöhrə. Yəni, mənim artıq insanlar bura gəlib danışanda mən onlara tam da inanmıram. Niyə? Burada inandığımız, amma sonradan neçə-neçə... İşlər burada oldu, gördük ki, heç də deyildiyi kimi deyil. Mən Mustafa bəyin sevgisi qarşısında aciz qalmışdım, amma sonra sapını, ipini istəyəndən sonra şok oldum. Açıq deyirəm. O gəlmişdi, o qızla ya əlaqə yaradıb qaytarsın ki, varidatı özünə qalsın. Qız da ora getmişdi ki, uşağım var, bir az maşından mı, evdən mi sahiblənim qayıdım. İlk baxışdan mən bunlarda bunu görmüşəm. Bir də ona sorsaydın, sən hiç sevdin mi deyin, ona sorsaydın. Abi, günah səndə. Tabii ki, kızına eve gelmiş, maşına gelmiş. Abi, üç çocuğunu bırakıp da geldi bana. Parayla geldi, parayla. Parasız gelmedi. Kusura bakma. Para senin için candı, can. Para diyen de uçursan sen. Paraya geldi, başka bir şeye gelmedi. Abi, sen bir güzel kadın yanında gezdirende düşünmeli sen ki ona insan para aramak istiyor. Harcamalısın. Sevgimi ben aradım ama kıymetini bilmedi. Abim, güzel hanım isteyen, güzel hanım isteyen onun xərcini gözünün qabağına gətirməlidir. Bu sənin səhvin. Nəysə, narahat olma, qızılları istəyirdin, deyilmi? Evet. Nərminə gətirib qızılları, verəcək də rahat bıraq. Hepsini verəcək. Yox, hepsini artıq gedib Türkiyədə alarsın. Tamam, alacağım. O pisi özəlliklə alacağım. Sonra gəlib burada mənə ay filan yerə gedirəm, ay bəhmən yerə gedirəm, ay hara gedirsənsə get Mustafa, amma qızılları istəmişdin. Nərminə də qızılları gətiribdir, verəcəkdir. Sonra mən bu konunu qapatacağım, tamam mı? Qapatam, sıxıntı yox. Təşəkkür edərim sana. Daha yoxsam gəlib ay mənə kimsə nəsə... Yox, yarın da benim burada bir sürprizim var o zaman, sana öyle söyləyim abla. Sürpriz mi? Evet, sen hep sürprizleri yapıyorsun, ben de yarın yapacağım. Ya Doğuş Bey buradayken sürpriz yapardın, sabah Doğuş Bey Türkiye'ye gelir, ben de... Ben burada bir söz verdim, buradan evlenip gideceğim dedim. Bu arada tabii hani benim... Yarın buradan evlenip gideceğim abla. Günahlandıranlar neyiz olacak? Dediyi qızılıdır, qızılı da gətirir. Hə, daha bilmirəm. Cəmiyyətdə hər kəs, belə deyək də, mal mülk davası kimi başa düşdü. Türkiyədən də çox izliyorlar bizi. İnşallah görə bilirlər, amma sıkıntı var teknikdə, amma inşallah görə bilən görür. YouTube-dan izliyorlar, devamlı YouTube-dan izliyorlar, milyonlarca. Denizli, Ankara, Bursa, Kütahya, İzmir, Ankara. Buralara şu anda gözüküyor konserlerim. İstanbul, inşallah bu bir ay içerisinde her yerde olacağım. Ondan sonra geleceğim seni tapacağım. Ondan sonra geleceğim. Herkes yarın konserler için gelir. Gel neyse gel Gülçöhre. Heyecanlandın, korkma, narahat olma. Seninki Nermin'e kimi çıkmadı. Heyecanlısın. Dedin ya, ben inanırdım ki siz tapacaksınız. Benden önce Jlimenia'ya müraciət etmişsiniz. Sən axtarır, amma baxırdız Tacikistanda.
Tacikistan'ı ne показывает ваш канал? Göstermeler Tacikistan'da. Harada izleyirdin bizi? Yekaterinburg'da. Yekaterinburg'da. Buradan salamlayıram. Bizim Rusya'dan, hususuyla Yekaterinburg'da. Çok gönüllü üzvilerimiz daha çok olduğu şehirlerden biridir. Heyecanlısın. Onu da gözde. Burada senin için melahat, şöyle. Ve ben qeyd edeyim ki... Yani komu. Ya Gülçehra, doçka kakor. O kakora bu. Doç, da. No, это же я. No. Шесть месяцев. Да. А я сейчас... Bunlar nedir? Bunlar. Senetlerle gelmişsiniz. Aynen Büyütkan. Ha, bunlar ne senetlerdi böyle? Gösterin, gösterin. Bu senet. Aferin, disertasyasını. Senedi ailemize. Başladı. Neyse, ben sizi çok tutmayacağım burada. Buyurun. Çok sağ olun. Hiç siz aktarmadınız ama. Niye aktarmadınız? Bak siz niye aktarmadınız ama? Azizim. Burada hayatta devam edeyim. 25 yaşım var idi. Ben İlona'nın deli kimiydim. Aile hayatı kurdunuz mu? Kurdum. Elona sonra, göre de aktarmadım belki de. Belki de. Ailem bilir. Ходви не жилеете, что жили с моей? Нет, нет, не жалею. И любили, да? Очень любила. Çok ya сейчас благодарна Богу. Uşağınız var mı? Var, bir oğlu. Bir oğlu. Neçə yaşı 35 var? 35 yaşı var. Artık oğlu da var. İkinci dəfə ailə qurubdu. Malikdən uşağı. Malik. Ne, ne, ne. Malikdən uşağı yoxdur. Sırə bunu. Naş. Çağ. Ay Allah. Gəlin bir alqışlayın. Gedin. Gözün aydın Gülçehrə. Sağ ol. Sağ olun, teşekkür edir o da. Teşekkür edir ve ben bakıram, Şəfər Hanım da oturup ancak bizim verilişimize bakır. İsveç'ten bağlantımız hazırdı. 44 ildən sonra, bakın geldi, əmisinin hayat yoldaşı aktarmaya da bilərdi. Bugün hiç ana balanı, bala ananı getirip atanlar var. Meryem'i görürəm. Meryem, kalk ayağa. Uşağını 30 günlük körpəsi. Mənə yazırlar ki, uşağı diləndirirsən orada burada. Bu məsələyə toxunacağım mən. Mənə o gün yazıblar, atıblar ki, sən uşağını aparıb diləndirirsən. Əgər uşağı diləndirirsənsə, uşağı sənin əlindən alacağım. Yəni, uşağı diləndirmən haqqında mənə məlumat gəlir. Ya bu insanlar gəlir, bura çıxır, kömək istəyir. Nə bilim, biri uşağının gözünü gətirib əməliyyat etdirir. Biri digər məsələ deyil, Məhəmmədin nənəsi oturubdu orada. Balası üçün, bu dəqiqə nəvəsi üçün can verir. Türkiyədə ağır vəziyyətdə əməliyyata daxil olmalıdır. Bir başqası deyir ki, nəvəmi saxlaya bilmirəm, ortalıqda qalacaq, məhv olacaq həyatı, bir sığınacağa yerləşdirək. Sən də sap sağlam uşağı götürüb qucağına gedib yollarda dilənirsən, qızım. Əgər ona baxa bilməyəcəksənsə, fikriyyəti çağırın, verim ona. Mikrofonu götür. Xoş
Xoşgədəm xanım, sizə minnətdarımı bildim. Mən özüm dilənərəm, ana balamı diləndirmərəm. Nə tər demişdilər ki ya? Məryəm, dayı, mən səninlə Məryəmi bağlı... Məryəmi diləndirir, and olsun anam ruhuna, axıracan da gedin. Hara üzüm açıqdır mənim, axıracan da gedin. Məryəm, sənin ortaya. Uşağı diləndirmənlə bağlı bilgi gəlibdir. Mən onu araşdırın. Mən də polis bölməsinə verəcəm. Əgər sən o uşağı diləndirəcəksənsə, o uşaq xeyr, sənin əlindən xeyr, xeyr, alınıb veriləcəkdir Fikrətə. Bunu biləsən. Uşağın atası var, DNA da. Mənim meyitimin üstündən keçər. Bu bir. İkincisi, əgər mən övladımı diləndirəm. Mən onu almayacağım. Hep qanunlar sənin əlindən alacaq. Qız, mən kiməm? Razıyam. Mən kiməm? Razıyam. Onu sübut eləsin tamaşaçılar, bəli, qanunlar sənin əlindən alacaqdır. Əgər, nəysə, davam edəcəyik. Reklamlara ayrılırıq. Şəbnəmlə bağlı İsveçdən göndərilən sənəddə nə yazılıb? Avropaya niyə qaçqın statusunda gedir? Hansı gizli məqamların üstü açılacaq? İsveçə gedirəm, artıq bütün sənədlər alınıbdır. Şok. Nə öldürən oğlan gəlsin öldürsün. Kimin yanına gedib? Nəyə gedib? Nə deyib? Birazdan səni axtarıram da. Davam edirik, tamaşaçılar. Əhmədov Novruz, Ülvi oğlu axtarılır. Tanıyan, bilən varsa bizimlə əlaqə saxlasınlar. Şəkildə görürsünüz deməli Ülvi Novruzu. Novruzla bağlı hər hansı bir məlumatınız varsa bizimlə əlaqə saxlayın. Və bu arada mən qeyd edeyim ki, çox yazan tamaşaçılarımız var. Texniki problemlər olduğuna görə bizi izləyə bilməyənlər var. Sosial şəbəkələrdə ARB televiziyasının hesabları var, profillər var. Yazırsınız ora və yaxud da ki, sosial şəbəkələrdəki ARB-nin hesablarından izləyin televiziyamızın. Orada belə deyək, bərpa etmək üçün kanallarınızı nə etməniz sizlərə başa salınır. Baxın, oradan öyrənin və ya zəng eləyin televiziyaya, sizə izah edəcəkdilər və sizə inşallah ki, tez bir zamanda bərpa olunar, bizə rahat şəkildə baxa bilərsiniz. Mən sponsorlarımıza təşəkkür edirəm. Xüsusi sponsorumuz Medera Hospitalına təşəkkür edirəm. Medera Hospitalının dəyərli fizioterapevti Türkiyədən gəlmiş bir fizioterapevtimizdir. 055-690-18-04 əlaqə nömrəsidir. Bizim dəyərli göz doktorumuz, oftalmoloqumuz Hindistanda ixtisaslaşıbdır və sizin göz əməliyyatlarınızla bağlı rahat şəkildə müraciət edə biləcəyiniz bir doktordur. 055-352-5577. Nevroloqumuz Jalə xanım Qarayevaya təşəkkür edirəm. Bütün nevroloji problemlərinizlə bağlı rahat şəkildə müraciət edə bilərsiniz. Türkiyədə uzun müddət çalışmış bir nevroloqdur. 053-63-10-02 əlaqə nömrəsidir. Aytən Sonsuzluq Mərkəzinə təşəkkür edirəm. 10 il, 20 il, 30 il uşağınız olmursa Aytən xanıma müraciət edə bilərsiniz. 050-455-82-82 əlaqə nömrəsidir. Gəncə İstanbul Genetik Klinikasının radioloqu, damar mütəxəssisi Ramil Zeynalova təşəkkür edirəm. Bütün damarınızda hər hansı bir problem varsa 050-204-4059-a zəng edə bilərsiniz. Slipers uşaq bezlərinə təşəkkür edək. Dünyanın 50 ölkəsində satılır ən keyfiyyətli bezlərdir. Nömrə 1 psixologiya mərkəzinə təşəkkür edirəm. Bütün psixoloji problemlərinizlə bağlı istər uşaqlarda, istər böyüklərdə siz nömrə 1 psixologiya mərkəzinə müraciət edə bilərsiniz. 051-563-0147. Zob doktorumuz cərrah endokrinoloq Xəqani Həsənova təşəkkür edirəm. Bütün zob problemlərinizlə bağlı 050-603-81-82-yə zəng edin. 12 fevral Bərdədə, 13 fevral Mingəçevirdə olacaq doktorumuz. Mən təşəkkür edirəm uroloq-androloqumuz Bəxtiyar Hüseynova. Bütün uroloq-androloji problemlərinizlə bağlı 055-694-4050-yə zəng edə bilərsiniz. Travmatoloq ortoped doktor Mahmud Bilirə təşəkkür edirəm və sabah studiyamızın qonağı olacaqdır. Kök hüceyrə istəyirsinizsə mütləq gedə bilərsiniz yanına və ya diz, bu, çanaq, çiyin, endoprotez əməliyyatları üçün 050-994-98-90-a Mahmud Bilirə zəng edə bilərsiniz və sabah da studiyamızın qonağı olacaq. Aytən Əliyeva kök hüceyrə üzrə mütəxəssisə təşəkkür edirəm. 10-15 il cavanlaşmaq istəyirsinizsə gedə biləcəyiniz tək doktordur.
Aytan xanım və 056-177-0026 əlaqə nömrəsidir. Sən axtaramın adından gedənlərə indirimlər var. Bir diz oynağına kök hüceyrə dənə ikinci diz oynağı hədiyə edilir. Lika Şıxıyevaya təşəkkür edirəm. Əziz xanımlarımız doğumdan sonra yaranan bütün o kompleksləriniz var ki, Lika Şıxıyevanın yanında yox deyə bilərsiniz. 055-780-2662 əlaqə nömrəsidir. Mən bağlanmadan öncə Şəfəq xanıma, çünki şok açıqlamaları var, İsveçlə bağlı geri çəkilmək yoxdur, irəli gedəcəyik. Qızım aydındır, başa düşürük. Qızım, sən axtaramın içərisinə daxil olun, lütfən. Və mən Gülşən xanıma təşəkkür edəcəyəm. Gülşən xanım, bizim yenə də buradan verdiyimiz göz üçün gələn var mı bugün? Yenə neçə nəfər gəlibdi. Mən yenə də Gülşən xanımı yanına yönləndirəcəm. İnanılmaz bir doktorumuzdur. Ürəyi ilə, qəlbi ilə bir mələkdir, mələk qəlblidir. Və ikili ekranlarda biz o süjeti izləyəcəyik. Mən istəyirəm ki, təşəkkür üçün gələn var mı? Gəlsin studiyaya. Nə deyirsən? O boyda Türkiyədən gəlib... Yox, mən də gedəcəm. Çox güzəl oyun, mən də gedəcəm o doktora. Nasıl? Rahatsızım. Səsi verə bilərik mi? Səs rejissoru. Ha, nə deyirsən, Mustafa? Dedim, mən də gedəcəm o doktora. Aha, deyir, niyə? Türkiyədə doktor yoxmu? Var. Yəni, mütləq mənim doktorumam. Paranla mı gedəcəksən? Parayla gedəcəm, təbii ki. Gülşən xanım, qəbul edirsinizmi? Ödən etməsin yəni. Bir qardaşıq, nədən etməsin? Gəlin bura. Bir-birinə verək, deməli, izləyək sürəti. Xanımdır, səlim var. 70 yaşım var, Xaçadan verilişindən gəldim, yəni müraciət elədim. Sağ olsun Xaçadan xanım, mənim görüşəndik, mən həkimə yarətdi. Və sağ olsun ki, o gün bugün mənim təmənnasız göz əmədimi. Hələ rayona getməmişsən. Yox, gedilməmiş ki. Doktor, gəlin də, mənə mi açmaq istəyirsiniz? Mən aça bilmərəm, hər kəs öz işi ilə məşğul olsun. Gözün açaq doktorumuzun. Etiraz etdilər zətən. Daha öncədə müayənəyə gitmiş başqa yerlərə, amma ameliyyat etməyə rədd etmişlər. Niyə əməliyyat etmək istəmədi? Öz canı xəzimlə. Ancaq bunda elə bir çorlaşma gedirdir. Heç kəs götürmədi, heç bir doktor. Yəni, dilək bu çorlaşma gedirdir. Mən də axırı gördüm Gülşən Dikmə xanımın. Yox, bir dəqiqə, bir dəqiqə. Hələ siz Gülşən xanıma keçməyin. Getdi səkimlərə, sizə dedilər ki, bu gözünü əməliyyat eləmək olmaz. Həndə bu olundu, öz kimi xəzimlə. Xeyr, onu deməyib, bunu, bunu, bax bunu dedilər ki, olmaz. Çalışmaq duracaq, gec gəlmişsən, nə bilim, mələ irinəmə kimi gidir, belə şeylər. Və sonra gəldi Kürşən xanım. Yəni, çox zor bir gözdür, doğru. Amma ameliyyatını etdik, şu an 80% görməsi var yəni. 80% görməsi var. Mən doktor gəldim ki. Gözün aynasıdır, çox gözəl həkim, şirindir. Əsas odur ki, o onun yanına gələnlərə bu efirdə necə görsənirsə mələk kimi. Baxın, bir çox insanlar var. Mələk kimi görsənər, amma yanına gələn insanla elə davranar ki, qalarsan belə. Mən çünki bu cür şikayətləri çox aldım və almaqda da davam edirəm. Gülşən xanımından hələ bir dənə şikayət almamışam, inanırsınız. Bax, sabah ola bilər, alın mikrofonu. Ola bilər ki, sabah Gülşən xanım burada olacaq və ya bir başqası onu əvəz edəcək. Və ya, yəni bu, belə deyək də, bunun bu söhbətə aidiyyatı yoxdur. Bu tək bəlkə də barmaqla sayılacaq sən axtaramda doktordur ki, inanın mənə bu efirə çıxdığı andan bir dənə şikayəti yoxdur. Bu efirə adətən doktor gələndə başqaları onu tanıyanlar yazır. Amma Gülşən xanıma bizə gələnə qədər belə kimsə ondan şikayət etməyib. Ona görə mən sizə təşəkkür edirəm, doktor. Elə burada necə görünürsünüzsə, kənarda da eləsiniz, bu şəkildə davam edin. İstəyir mənimlə olun, istəyir olmayın. Amma sizi tanıdığım üçün həqiqətən də, bravo. Sizinlə olmaqdan çox məmnunum zaten. Bilirəm, bilirəm. Çox sağ olun, anacan. Gedin, gedin. Sizə təşəkkür edirəm, Gülşən xanım. Belə insanlarla səmimi, necə onları belə gözəl qəbul edirsən, necə onları belə burada necə qucaqlayırsansa, orada da elə qucaqlamağa davam et. Çünki o qədər elə şikayətlər aldım ki, mən
Siz barmaqla sayılacak doktorlarımdan birisiniz ki burada. Mən sizden həqiqətən bax bu xoş sözleri sizin haqqınızda eşidəndə çok sevinirəm. İsteyirəm belə də davam etsin. Nərminə qızılları gətiribdir. Qoyun gətirsin çünki sonra ara qarışıb məhsə bitəcəkdir. Biz eşidə bilməyəcək. İsveçə mən bağlanmaq istəyirəm və bir də bu sənədi mən biraz sonra oxuyacağım. Gəlsin Nərminə. Gəlsin. Mənə söz verib sözünü tutmayan Nərminə. Bəli. Sözünü niyə tutmadın Nərminə? Mən də kostüm dəyişdirən Nərminə. Mikrofon var mı? Bir tane mikrofon. Mikrofon verək. Tamam. Video olarak yolladım. Çocuğumun bir sağlık sorunu var. Biraz o tarafa ki sizi görsünler. Geç gelmemin sebebi... önce özür dilerim. Sözümün üstünde duramamamın sebebi siz de bir annesiniz. Çocuğumun sağlık sorunu vardı. Onu da zaten gösterdim. Attım size. Görebilirsiniz, bakabilirsiniz. Yoksa ben şu ana kadar hangi sözü verip de tutmadım Hoşgeldem Hanım? Vallahi indi sizden bir ricam var. Bu insan beni rahat bıraksın diye onun altınlarını verir misiniz? Mustafa'nın burada altınlarını herkesin önünde verdim. Değil mi? Diye verdiniz. Ben verdim size. O vermedi. Ben onun elinden aldım, ben verdim. Aynen öyle oldu. Ona göre de ben sizden rica ederim. Onun altınlarını verin. Sonra gidin mahkemede altınlarınızı alın verin. Yok, bilirsiniz ben vermişim Selahattin ben. Ha, o bakımdan başka. Bəli, ama vermişim. Onun hakkıdır. Hediye alıp sonra vermeyebilir. Ben burada getirdim. Onda belə çıxır ki Mustafa veriliş xətrinə insanlar ona yaxşı olsun. Mən dedim zaten desin. Onu. Mən onu söylədim. Duydunuzsa duymansın. Mən Mustafa'nın sevgisindən sonra artık heç kimsəyə inanmıram. Mən sevdiyim için nələrdənsə imtina edirəm. Və sübutlarımla hər şeyi göstərirəm. Verirsən mi onun altını? Mərkəzin sevgi şeyi başqa. Nə sevgi şeyi başqa ya? Kadın çünkü geldi burada diz çöktü, ağladı ki sevirəm, indi deyir ipimi sapım istəyir. Lazım, ölmem mi lazımdı? Daha ne yapayım ben bir haftadır Allah'ın sevenine? Ne yapmam lazım? Bak belə sevgin bir haftalık mı? Sevgi bir haftalık mı? Sevgi sadece bir haftalık mı? Sormam lazım. Benim işim gücüm yok. Sevgi sadece bir hafta mı? Bir gönül bir haftaya mı hemen hallolur, düzelir? Yok, bir sene bekler, beş sene bekler. Yaptığın şeyi onarmak için 100 sene de beklemez. Kusura bakma, ben o kadar olamam. Getirdim yani. Mi altınları? Kusura bakıyorum. Kusura Mustafa Bey, verdim bir defa altınlarını. İkinci defa ise, ben sözümün üstünde durdum, verdim. Ben Mustafa'ya cibimden altın mı alın vereyim? Cibinizden niye alırsınız ki? Çünkü ben verdim, o değil, menden istedim. Siz vermediniz, o görüntüler de var. Özü özelliğiyle burada size verdim. Hayır, ben ona dedim. Ben ona dedim. Verdim. Aldım. Görüntüleri göster. Halam burada değildi. Halam değil. Halam değil. Cibime koydum. Cibime koymadım. Hatta buraya koydum. Cenab da burada eleşmişti. Belli varsa xahiş edelim gösterirsin. Buyurun. Ver o altın. Altın da bitecek mi bu iş? Ver, ondan sonra da yolunu hemen ayır kardeşim. Bitecek mi bu iş? Bitecek. Şimdi ben haklı mıyım? Vallahi ben haklı, burada haklı, biz ümumiyyətlə kimik ki haklı. Bak, ve haksızı, bura məhkəmə deyil. Buraya kadar geldi iş. Bura məhkəmə deyil. Məhkəmə olmasa da ben haklıyam həqiqətən də. Və bunu bütün haklı Azərbaycanda gördüm. Ben ne dedim? Ama ben Azərbaycanın karşısında haksız duruma çıkarmak istedim. Azərbaycanın önünde dedim ya. Benden pisimi alma, her şeyini vereceğim dedim. Hani nerede? Nerede? Getirdim verdim. Nerede? Hani nerede? Getirdim verdim. Mikrofon. Nerede hani? Nerede? Amaneti götürmüşüm onu. Sen dedin bu cömert abi, neyini götürürsem getireceğim. Vereceğim dedin. Mikrofonu eline tut, eline. Böyle vereceğim dedin. Ha ne verdin ki bana? Nermine ben lütfen istiyorum ki. Çünkü bu adam beni rahat bırakmır. O gün de gittim televizyonun önünde kesip karşımı. Benim altınlarımı neden aldın verdin dedi. Sen onu verin sonra mahkeme inin. Sonra mahkeme inin. Hoşgeldim hanım. Ben yine diyorum. Burada sizin hiçbir günahınız yoktu. Ve... Televizyonun karşısında da o özü özelliğine. Cenab-ı yanımda eleşmişti. Tencere kapak. Tam yerine düşmüşsünüz Nermin'e. Tencere kapaksız. Niye? Çünkü beni inada mindirdi. Ona göre vermirim. Yoksa ben elinden getirdim zaten. Ben size diyorum ki onu ben verdim size. O vermedi. O görüntüler burada da var. Gelsin. Bu da orada yanımdaydı Cenab'da. Böyle hamı şahitti. Görüntüler de var. Verdi Cenab'ın eline, hatta o verdi bana. Ben öz özelliğine. Ben ona dedim. Yoksa ben verir miydim? Yok diyebilirdim ama ya, ben kurtardım. Niye senin mi? Ver. Senin miydin? Hanım'ı ben kırmadım.
Mustafa yok, kırmadım. Şimdi o yüzden mi şantaj yapıyorsun onu? Hayır, kesinlikle şantaj yapmıyorum. Yok, yok, yok. Yo, benim yok, karşımı kestin, küfür, benim yani. Paramı... Şantaj yapıyorsun. Hayır, hayır. Evet, şantaj şu an. Kesinlikle şantaj. Ne ona? Nermine Hanım, haş edeyim, alıp onu hoş gedem hanım dedim. Mehkeme ile o kızlar size düşecekse, mehkeme teslim edecek. Sen Allah'a at veri, gater ver bu beladan bizim canımızı kurtarıp çıkın getirin şu olsa. Neyini eh Nermine, ne yedim mi? Bu kızılla Mustafa, bitecek Nermine mi? Nermine senin kızıllarını vermir. Kardeşim gitmen sana o kızılların şekillerini vermene ben onun aynısını alıp sana gönderirim, tamam mı? Teşekkür ederim. Yok abla. Yok ben veririm, alıp veririm. Sadece bitecek mi, söz verir mi? Söz veriyorum, ne bitecek? Tatım bitti zaten. Ben yarın burada evleniyorum Nermine. Ya bir sen... Bir var yarın. Sen geç televizyonun karşısına bak. Senden de değerli insanlar var. Yani bir sene ana doğurmadı. Ne çek üzerler doğurdu. Ne sözüm var? Benim malzememi versin. Allah işini gücünü rast getirsin. Bakın Hoşgedem Hanım, kızılla bitirse kızılları veririm. Bitiyor, bitiyor. Ben başka bir şey istemiyorum. Doğuş Bey, sizin yanınızda, tamam, bütün kardeşim. Türkiye ve Azerbaycan'ın karşısında desin ki kızıllarla Nermin'in yakasından düşürem, getirdiğim aynı kızılları getirmezsem namerdim. Tamam, tamam. Veriyor musun sözü? Ben de söz veriyorum, hiç senin yüzünü görmek istemiyorum. Tamam. Tamam, tamam. Teşekkür ederim. Gene beni bir daha gene rahatsız desin. Etmesin lütfen. Tamam. Çıkabilirsiniz. Neyse Mustafa gel beleliyek. Bitti de çıkarsan alarsan sonra gidersiniz mahkemede halledersiniz. Evet. Benim tarafımdan başka bir şey teşekkür kalmadı ederim. Değil mi? Yok, yok abla. Allah seni sonsuz mutlu mesut ederim. Etsin ama bu defa severken yok, ele sev ki yarın sevgin. Yarın yine de mi çıkarsın? Burada çıkacağım. Ne dedim ben söz verdim. Azerbaycan'ın eniştesi olacağım dedim sana doğru mu? Ay seni Mustafa. Yani benden kurtulamaz bu Azerbaycan var ya. Yemin olsun ben buradan evlenip gideceğim. Senden kurtulamaz mıyım? Yok. Ancak uçağa binesem kurtulursunuz. Öyle mi? Yo, yo, ben o zaman senin uçak biletini Doğuş Bey yarın gelirsen ya Türkiye. Lütfen Mustafa'nı da kendinden götürür dört misin? 4 kişilik alacak Doğuş Bey. Hem de sen söz verdin. 4 kişilik alacağım ha. Ben buradan evlenip gideceğim. Ben neyse sabah görüşmek ümidiyle. Yoksa ben Doğuş Bey'i alayım. Doğuş Bey lütfen al bunu da git lütfen. Sağ ol görüşmek ümidiyle sağ olun. Seni aktarıram verilişinin hususi sponsoru Medere Hospital. Sponsorları uzman urolog Bektiyar Hüseynov, nevropatolog Jale Garayeva, Slippers uşaq bezi, zob həkimi Xəqani Həsənov, Gəncə İstanbul Genetiks Klinikası, Ayten Sonsuzluq Mərkəzi, oftalmolog cərrah Gülşən Dikmən, regenerativ tip kök hüceyrə mütəxəssisi Ayten Əliyeva, cərrah Lika Şıxıyeva və travmatolog ortoped cərrah Mahmud Bilirin sponsorluğu ilə Səni axtarır ama baxdınız.